Xəbərlərin xüsusi buraxılışına baxırsınız. Kruasan, Azərbaycanda ilk şirniyyat və çörək evi. Biz öz müştərilərimizin səhər yeməyini fransız sayağı elədik. Fransadan gətirilən avadanlıq və sobalar, filtrdən keçirilmiş yumşaq su, ənənəvi fransız unu və başda peşəkar baş şirniyyatçı Monsieur Dominik. Je vous souhaite bon appétit. Kruasan, məhsulların keyfiyyətinə və dadına zəmanət verir. İrəli, xaricdə təhsil mərkəzi. Ali məktəbə qəbul olmamaq keçmişdə qaldı. Bakalavr, magistratura, doktorantura, xaricdə VIP orta məktəblər, xaricdə yay kursları, IELTS və TOEFL kursları, peşəkar ixtisas kursları, təqaüd proqramları. Dünyanın 30 ölkəsində 150-dən çox universitet və məktəbdə. İnternet ünvanı www.xaricdetahsil.org E-mail tahsil@irali.az Telefon 492-8045 417-0404 Artıq hər kəs xaricdə təhsil ala biləcək. Bütün dünya Bakıya gəlir Bax gör xalqımız buna necə sevinir Bir aydan sonra Eurovision'dır Evra gülüşün bugündür Gözəl Bakıda hazırlıq gedir Gecə və gündüz hamı yaman işləyir Bir aydan sonra Eurovision'dır Evra gülüşün bugündür Çox gözlədi bu bayramı Azərbaycan Eurovision səni sevir Azərbaycan Dünyada analogu olmayan məkan Tikib Eurovision üçün Azərbaycan Keçirəcək Eurovision Azərbaycan Azərbaycan, Azərbaycan, Azərbaycan Yüksək səviyyədə keçirəcək onu Azərbaycan, Azərbaycan, Azərbaycan Bir aydan sonra Eurovision'dır, Evra gülüşün bugündür. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar. Planet Barniz Baku Kevin Teatrının Euro Gülüşün adlı yeni solo konsertinə xoş gəlmisiniz. Yəqin ki, bilmək istəyirsiniz. Nəyə görə məhz Euro Gülüşün? Cavabı çox sadə.
Bildiğiniz kimi bir aydan sonra Azerbaycan dünyanın en möteber mahnı müsabakası Eurovision'a ev sahipliği edecek. Elbette ki Eurovision ilk növbede ülkemizin daha da çok tanınması, turizmin inkişafı ve medeniyetimizin tebliği demektir. Bizim için ise yukarıda saydıklarımızdan savayı Eurovision zarafat etmeye için yeni bir mevzudu. Bir sözle bugün biz Eurovision'a gülüş prizmasından bakacağız. Her yıl olduğu gibi Planet Barniz Baku Kevin Tiyatrı öz lahelerini Azerbaycan'ın büyük şahsiyetlerine hesredir. Bu konsertimizi biz Azerbaycan Kavayını Harekatı'nın lideri, Barniz Baku Kavayın Komandası'nın banisi ve kapitanı, Azerbaycan'ın layıklı oğlu Anar Mehmetxanov'un aziz hatırasına hesredirik. Sizi çok gözletmeyeyim. Konserimize başlayalım. Eneneye sadık kalarak televizyon programını nezerinize çatdırırıq. Əzəl gündən dünya fani dünyadır demişik. Bu dünyada kiminsə bəxti gətirir, kiminsə yox. Nə qədər özümüzü, kiminsə, nəyinsə uğrunda fəda etsək də, bəxtimizə, qismətimizə nə yazılıbsa, o da olur. Kimi elmi axtarışlar aparır. Kimi də arkeoloji qazıntılarda nəsə axtarır. Digəri də cəmiyyətdə özünü tapa bilmir ki, bilmir. Amal məsəl var, deyirlər. Axtaran tapar. Hər axtaran itirdiyini tapsaydı, nə var idi ki? Kimisi itirdiyini tapmaq üçün əvvəlcədən qıdı kirvənin yaylığını götürüb başlayır ağlamağa. Kimisi də axtardığını tapandan sonra göz yaşlarını saxlaya bilmir ki, bilmir. Bil ki, sən tək deyilsən. Beləliklə, səni axtarıram. Sonra bilirsən nə oldu? Bilirsən sonra nə oldu? Bilirsən kim idi? Kim idi? Sakit olun, sakit olun. Verilişimizə başlayırıq. Axşamınız xeyir olsun. Səni axtarıram programına baxırsınız. Və bu programın aparıcısı gerçəkdən mən. Xoş qədəm Hidayət qızım. Xatırladım ki, bizim programın baş sponsoru Google aktarış sistemidir. Onu da qeyd edeyim ki, bizim programa hər yerdə baxırlar. Hətta Çelyabinski-də də. Sənə 100 dəfə demişəm, Çelyabinski yox, Çelyabinski. Sən mənə Rusiya şəhərlərinin adını öyrədəcəksən, onların adını hamısını əzbərdən bilirəm. Çelyabinski, Miniski, Peterburg, Yekaterinburg, Tula, Xarabovsk. Neyse, hər dəfə olduğu kimi biz bu dəfə də sizin itmiş yaxınlarınızı və doğmalarınızı axtaracaq. Bağışlayın, gerçəkdən axtaracaq. İndi isə studiyamıza ekspertimizi dəvət edirəm. Qarşılayın. Millət vəkili, traktorçu, tanınmış akuşer ginekolog, Dilek Federasiyasının təxri prezidenti, astronomiya elmləri doktoru, üçüncü dərəcəli çilingər, xalq artisti, polkovnik, bir sözlə hörmətli insan. Bağışlayın, adınız nədir? Burada yazılmıyor. Nətəryan yazın. Özünüz dediniz axı, hörmətli insan. Adım insan, soyadım hörmətli. Mən çox-çox üzr istəyirəm. Bu verilişə gələndə taksi ilə gəlmişəm. Üstümdə də xırda pulum yoxdur. Sizdə 5 manat olmaz. Yaxşı, yaxşı, ağlamayın ha. Adam 5 manata görə ağlamaz. Elə ağlamaq demişkən, köməkçilər gerçəkdən studiyaya gəlib vedrələri dəyişsinlər. Əşi, bu qədər ağlamaq olar. İndi isə keçək birinci qulağımıza. Gəlin onun əhvalatına qulaq asaq. Salam, Bədqədəm xanım. Xoş qədəm. Salam, xoş qədəm xanım. Adım Şakirdir. Mən həyat yoldaşımı axtarıram.
12 il bundan əvvəl evdən çıxıb bir daha geriyə qayıtmayıb. Zəhmət olmasa həyat yoldaşınızın şəklini gerçəkdən göstərin. Baş üstə. Gəlin görək bizim ekspertimiz bu barədə nələr söyləyəcək. Qardaşımın yerinə mən də olsaydım ağlayardım. Amma sevildiyimlə ağlayardım. Ənə gündə də o. Sən elə Allah da şükür elə ki, itirmi səni belə arvadın. İnsan müəllim, adam olun. Görürsünüz ki, gerçəkdən dərdi var. Şakir müəllim, siz davam edin. Nə olsun ki, o gözəl deyil. Amma mənim üçün o dünya gözəlidir. Çünki mənim üçün insanda ən vacibi onun daxili gözəlliyidir. Onun xəsiyyətidir. Bilirsiniz, bir-birimizi necə başa düşürdük. Mən onu tapmaq üçün hər şeyimdən keçərəm. Çünki mən onsuz yaşaya bilmirəm, yaşaya bilmirəm. Şakir müəllim, şad bir xəbər. Biz sizin həyat yoldaşınızı gerçəkdən tapmışıq. Xanım, buyursun studiyaya. Və bir dəqiqə dayan. Hə, bu şəkildəki xanım deyil axı. Odur, odur, odur. Allah, mənim arvadımı məndən yaxşı tanıyacaqsan, ha? Odur. Usta, sənin adın nə oldu? Bugün studiyamızda bir qonağımız da var. Bu, Kəmalə xanımdır. Kəmalə xanım, şad bir xəbər. Nəhayət ki, biz sizin 30 ili axtardığınız ananızı tapmışıq. Və istəyirəm biləsiniz ki, bu 30 il ərzində ananız çox böyük əziyyətlər çəkir. Kəmalə xanım, ananız studiyadadır. O sizinlə görüşü gözləyir. Və bilirəm ki, siz də bu görüşü çox böyük səbirsizliklə gözləyirsiniz. Özü də 30 ildir, düzdür? Düzdür. 30 il gözləmişsiniz, bir az da gözləyin. Çünki siz ananızla reklamlardan sonra görüşəcəksiniz. İndi isə keçək gerçəkdən növbəti qonağımıza. Siz kimi itirmisiniz? Mən şahmatçıyam. Dünən 25-ci gedişdə atımı itirmişəm. Gerçəkdən siz kimi itirmisiniz? Kimi yox, nəyi? 3 gün bundan qabaq, xalaonun toyunda eşşək kimi içmişəm. Bax, bu açarı itirmişəm. Gerçəkdən keçək növbəti qonağımıza. Siz nəyi itirmişsiniz? Görmürsən, nəyi itirmişəm? Heç də başa düşə bilmirəm. Şəklini göstərə bilərsiniz. Ay qız, o şəklini göstərsə, sabah bütün telekanalınızı bağlayacaq. Gerçəkdən siz kim itirmişsiniz? Mən babamı itirmişəm. Yadıma düşdü, siz keçən həftə gəlmişdiniz. Bəli, gəlmişdim. Amma siz mənə kömək eləmədiniz. Dediniz ki, get şəkilini gətir. Gerçəkdən gətirdiniz şəkilini? Bəli, bu da şəkili. Əhə, bunun babası itibdir, mən nə qayrım, ha? Bir dəfə bunu kimsəkdən də şəkilini gətiricəz. Geyin bir dəfə də gəncəli gətirin də. Gerçəkdən növbəti qonağımıza keçirik. Siz kimi itirmişsiniz? Əvvəla o salam. Salam. Xoş qədəm, bozi. Mən gömrükdə işləyirəm. Və mənim heç bir problemim yoxdur. Çox gözəl, çox gözəl. Gerçəkdən siz də itirmişsiniz? Hə, dəbə. Mən neçə illərdir ki, pullarımın soyunu hesabını itirmişəm. Belə də dərd olur. Çox gözəl. Gerçəkdən siz də itirmişsiniz? Bəli. Növbəti qulağımız isə gömrüşündən sonra vergi işçisidir. Siz kim axtarırsınız? Bizim vergi departamenti Amerika vətəndaşlarını axtarır. Şəkillərinə baxmaq olar? Əlbəttə, buyurun, baxın. Hörmətli Franklin müəllimdir, möhtərəm Grant müəllimdir, sizə qurban olaram. Narahat olmayın, biz sizə söz veririk ki, nə vaxtsa onları da axtarıb tapacaq. Siz onları kvartalın axırında tapıb çatdıracaqsınız, vəssalam. Gömrükçü və vergi müfəttişinin sarsıdıcı əhvalatlarından sonra həmən sözü gerçəkdən verirəm polis işçisinə. Salam, sər xoş qədəm xanım. Xoş qədəm. Salam, xoş qədəm xanım. Mən yol polisində işləyirəm. Çox gözəl, gerçəkdən siz nəyi itirmişsiniz?
Mən vicdanımı itirmişəm. Əbə başa düşə bilmirəm, ha? Bunlar olmayan şeyi nətər itirirlər? İhsan müəllim, özünüzü heyvan kimi aparmayın. Əziz tamaşaçılar, gerçəkdən sonuncu qonağımızı dəvət edirəm. Buyurun. Salam. Salam. Mən başımı itirmişəm. Gerçəkdən başınızı necə itirmişsiniz? O de, bunların əlinə. Bunun? Bunun? Bunların? Ey qardaş, bunların əlinə tək sən yox, ey. Cəmaatın yarısı başını itirib. Mən burada otura bilmərəm. Əziz tamaşaçılar, çalışın ki bu həyatda üç başlı əjdaha olasınız. Əgər başınızın birini itirsəz, digərləri salamat qalsın. Çəkildi? Yox. Niyə? Çünki axırda gerçəkdən sözünü demədin. Bir də, təzdə. Utanmasam, oynamağa nə var ki? Ev yiyəsi yaxınları toya çağırır. Musiqinin səsindən qulaq batır. Qonaqların arasından da elələri olur ki, toy qurtarana qədər bir dəfə də olsun durub oynamır ki, oynamır. Soruşursan ki, ya filan kəs, niyə oynamırsan? Deyirsən, dəvət elədin, mən də durub oynamadım. Bəhmən kəsə də deyir ki, Arifik, biz çalınan hər havaya oynamarıq. İstəyəndə ürəyimdə oynayıram. Gəl indi bunun ağzını çək də. Qonaq da var. Oynaya-oynaya gəlir, oynaya-oynaya gedir. Lap Azərbaycan telekanalında yayımlanan Oyna Dostum verilişindəki kimi. Ay canım gözüm, qapını döyüb hər içəri girənə dost deyərlər, yoxsa dost dediyini məcburiyyət qarşısında istəmədiyi mahnıya güclə oynadıb, suyu süzülə-süzülə yola salıb, başdan eləyərlər. Nə bilim, rəhim rəhimlidən nə desən çıxar. Beləliklə, oyna dostum! Şələm, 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 əziz dostlar, görürə bağışlarınızı. Görürə bağışlarınızı, görürəm, görürəm. Hatta bağışlarınız, haradır? Əziz dostlar, əziz dostlar, bugün sizi çox gözəl, çox gözəl əhval-ruhiyyə gözləyir, gözəl iştirakçılar gözləyir, gözəl musiqi gözləyir. Çünki siz oyuna dostun verilişinə baxırsınız. Amma belə geçsə, mənim bu cür hərəkətlərimə görə verilişin adı dəyişəcək. Olacaq oyuna dostum yox, olacaq oyuna mostum. Hə, dostlar, gəlin qonaqlarımızla yaxından tanış olaq. Birinci qonağımız, çox-çox populyar bir müğənni, mənim yaxın dostum, marşrutkalar kralı. Yeraltı keçidlərin şahsadəsi. Sədərək təlkuçkasının qızıl səsi. Rəvan səviyyəli. Hə, dostum, necəsən dostum? Siz. Bağışlayın, dostum, necəsiz? Yox, mən onu demirəm. Mənim familimin axırında siz sözü var. Çox üzr istəyirəm, rəvan səviyyəsiz. İkinci qonağımız, mənim yaxın dostum, popülər müğənni, Bakı-Dubay reisinin fəxri dətəndaşı. 43 uşaq anası. Çox popülər bir müğənni. Zöhrəvi tərbiyəsiz. Tərbiyəsiz, sən toylara neçəyə gedirsən? Toydan asılıdır, 200-250. Dollar yoxsa manat? Yox, kontur. Kontur, nə gözəl kontur. Və sonuncu qonağımız, məşhur stilist modelyer, xidmət etdiyi hərbi hissənin bütün əskərlərinə xidmət edən. Boyuğu yerə soxum 2011 müsabiqəsinin qalibi. Məşhur stilist modelyer, qeyrət şərəfsiz. Qeyrət, nə qəribə adın var sənin dostum?
sənə qeyrət demək çətindirsə, qısaca olaraq gey deyə bilərsən. Çox gözəl gey, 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 əziz dostlar. Əziz dostlar, sizi gördüyünüz kimi bugün sizi çox maraqlı veriliş gözləyir. Çünki bizim çox maraqlı qonaqlarımız var. Səviyyəsiz, tərbiyəsiz və şərəfsiz. Hə, dostlar, sözün düzü adamın dili gəlmir sizə dostlar deməyə. Amma buna baxmayaraq biz başlayırıq. Və qaydalarımızla gəlin tanış olaq. Qaydalarımız çox asaddır, diqqətə qulaq asın. Bugünkü iştirakçılarımızın üçü də ikinci tura çıxmaq üçün onlara verilən mahnıları tapıb və qazandığı xalları keçən turumuzda üçüncü yer sahibinin topladığı xalların 8 misinə vurub, ona 5-ci həftəmizin qalibinin topladığı xalların orta aritmetik hesabına bölərək 128 iştirakçımızın arasında keçirilən 65 turun nəticəsində bir nəfər müəyyən olunub final üçlüyünü təşkil edəcək. Aydındır? Yox. Onda başlayırıq. Birinci başlasın mənim səviyyəsiz dostum. Hə, dostum, hansı kateqoriyanı seçirsən? Çox sağ ol mənim rəhimli qardaşım. Mən yevlax toyları 50 kateqoriyasını seçirəm. Çox gözəl qulaq asırıq. Yevlax toyları 50 kateqoriyası. Tanıdım, o dəqiqə tanıdım. Bu mahnının adı belədir. Bih, bih, bih. Axşamınız xeyir, çox mübarək olsun, Allah xoşbaxt eləsin. Yox dostum, düz tapmadın, əslində bu muğamlarımızdan biridir. Mənim bir yerdə dura bilməyən qardaşım, sən yevlax toylarını məndən qəşək tanıyasın, hə? Bir də qoşayın muskanı. Qulaq asaq dostum. Bir. Axşamınız xeyir, çox mübarək olsun, Allah xoşbəxt eləsin. Bravo dostum. Düzgün tapdın və sözü verirəm bizim tərbiyəsiz xanıma. Buyur, hansı kateqoriyanı seçirsən? Səhərə kimi 100. Axı, bizdə belə kateqoriya yoxdur. Hər şey səndən deyiləm, telefonla danışıram. Dedim axı, səhərə kimi 100. Oldu, sağ ol. Deyirəm, qiymətlər nə tər qalxı bir. Mən xalq mahnıları 30 seçirəm. Çox gözəl, xalq mahnıları 30 kateqoriyası, qulaq asırıq. Gəlmişəm otağına 50 dolara. Dərdiyəsiz. Oy adam səni. Bravo. Qara gilə, xalq mahnısıydı bu, qara gilə. Və sözü verirəm bizim stilist modelyer Qeyrət Şərəfsizə. Hansı kateqoriyanı seçirsən? Ay, türkün şeyi. Zadı. Ay, kateqoriya. Ay, məsəli kateqoriya. Türkün məsəli. Var belə kateqoriya. Var, gəlin qulaq asaq. Hansı kateqoriyadır bu, dostlar? Ay, mən bildim. Bu, ay, Barış Manço'nun məşhur bir mahnısıydı. Ay, sağ ol. Aha, hansı mahnısıydır? O, bari, xiyar kalbasa və banan. Yox, dostum. Orada kalbasa zat yox, deyə başqa edəsən. Yox. Ay, banan kalbasa və xiyar. Dostum, burada əslində başqa tərəvəzdir. Hansı tərəvəzdir? Ay, başqa tərəvəz. Xiyar kalbasa və markov. O boyda markov olur sən. Xiyar kalbasa və xiyar. Kabaçok. Yox dostum, qulaq. Kabaçok. Bəs nə? Diqqətlə qulaq. Ba? Balşoy kabaçok. Dostum, əslində bu domates biber patlıcan mahnısıydı. Ay, patlıcan. Bəli. İtijin interesini at, şuşka. İnteresini. Biz işe devam edelim, əziz dostlar. Və növbəti turumuza keçirik. İkinci turumuzda olan mahnıları sizin nəzərinizə çatdırıram. Diqqətlə qulaq asın. Qatıq mahnılar, şit mahnılar və cındır mahnılar. Hansı kateqoriyanı seçirsiniz? Ay, mənim kateqoriyalı qardaşım. Bəli. Mən oynamıram, ey. Belə də kateqoriyalar olur, hə? Niyə istəyirsən ki, estradamız necə, kateqoriyalarımız da erəcək? Onda mən qatıq mahnılar kateqoriyasını seçirəm. Çox gözəl, gəlin qulaq asaq, qatıq mahnılar kateqoriyası. Qaralalələr düzələm. Stop, dayanır nəfiri, redaktor gəlsin bura, redaktor. Bu nə bir abırçılıqdır, mən səndən soruşuram, bu nə bir abırçılıqdır? Mənim mahnımı qatıq mahnılar kateqoriyasına kim salıb, hə? Mən sənə 100 dəfə demişəm ki, mənim mahnım qatıq mahnılar kateqoriyasında yox, şit mahnılar kateqoriyasında olmalıdır. Gedin, səhvimizi düzəldin.
sonuncu turumuza keçid alırıq. Buyurun, buyurun. Mən cındır mahnılar kateqoriyasını seçirəm. Niyə məsəl cındır mahnılar kateqoriyasını? Çünki mən Üzeyrin bütün mahnılarını bilirəm. Stop dostum, dostum. Aca. Stop. Bu nə hərəkətlər deniyirsən, hə? Unutma, axı sən kişisən. Unutma ki, efirə çıxan hər bir kişi ilk növbədə öz hərəkətlərinə fikir verməlidir. Axı, bizə 9 milyonluq Azərbaycan xalqı baxır. Balaca uşaqlar baxıb sənin hərəkətlərinə nə öyrənəcək? Neysə, final turumuza start veririk. Hansı kateqoriyanı seçirsiniz, buyurun. Ay, sağ ol. Mənim rəhimli qardaşım, mən qızlarla məsləhət elədim. Və belə qərara gəldik ki, korifeylər kateqoriyasını seçək. Korifeylər kateqoriyası, gözəl kateqoriyadır. Qulaq asırıq. Yenə göy üzünü buludaldı ya, ah, niyə gəlməyir? Hə, dostlar, tapa bilmədiniz. Zöhrə bəy, bilmirsən bu oxuyan xala kimdir? Əşi, mən nə bilim, bəlkə tezələrdəndir. Sizin başınız xarab olub. Ağzında dedi axı, qarifey. Bu Rəqsanənin cavanlığıdır. Hə, deyirəm axı məndə. Stop! Stop, dayandırın əfili. Dayandırın əfili, redaktor gəlsin bura. Tez gəlsin bura redaktor. Bu nə biyabırçılıqdır, hə? Ben səndən soruşuram, bu nə biyabırçılıqdır, hə? Bu nə oyunçular da tapmısınız? Bunlar heç bizim kalifiyyə sənətkar Şövkət Ələkbərovanı tanımırlar. Demirsən, sabah reytingimiz aşağı düşər. Narahat olma, Rəhim. İndiki telekanalların reytingini Şövkət Ələkbərovanı tanıyanlar qaldırmır. Reytingləri qaldıran, bax, bunlardır. Səviyyəsizdə... Səviyyəsizlər, tərbiyəsizlər və şərəfsizlər. Nəticədə qazanan telekanallar, uduzan isə cəmiyyətimizdir. Taksto, işində ol. Belə də davam elə. Şovumuzu davam edir, dostlar. Ölüm itin çatıb qırıb, vurub yıxıb. Bütün bu xəbərlər isti-isti, qaynar-qaynar bizdə. Deyilər söz ki, ağızdan çıxdı, sənin deyil. Elə ona görə də kiməsə söz verib heç vaxt özünüzü dilə dişə salmayın. Bir də görürsən, heç kimə heç nə deməmiş, səndən elə xəbər tuturlar ki, bütün telekanallar gəlib kəsdirir başımın üstünü. Onda hünərim var, müsahibədən alan mıxavır. Gör o dəqiqə dəqiq, qərəzsiz, düzgün xəbəri sənin üzvə deyirlər yoxsa yox. Bəs nə? Bəyən bilmirsiniz ki, ya, daşın divarında yerində qulağı var. Belə hallarda özünüz özünüzdən şübhələnin. Amma deyirəm, tək edilən xəbər düz çıxsın. Onda nə şiş yanar, nə də ki kabab. Beləliklə, xəbərlərin tək ünvanı Planet Parniz Baku KVN teatrında. Salam, xəbərlərə baxırsınız. Günün baş xəbərləri. Avropada dincələn iki həmyerlilərimiz içib meymun olandan sonra yerli əhali ilə ünsiyyət qurublar. Güləşçilər arasında da yüksək vəzifə tutmaq, qabağa getmək üçün populyar fənddən istifadə olur. Dünən iki erkək qayda imtihan verib sürücülük vəsiqəsi almışdılar. Maraqlısı budur ki, bəzi sürücülərdən fərqli olaraq bu eşyələr yol hərəkəti qaydalarına riayət edilir. Standartizasiya və Metrologiya Komitəsi yeni qərar çıxarıb. Bu qərara əsasən məmurların qarnı məhz bu standartlara uyğun olmalıdır. Mövzunu davam etdirir. Vəzifəsindən bərk yapışan məmurlar üçün yeni kreslar icad edilir. Amerikan keçmiş prezidenti George Bush öz kirvəsi ilə Qusar rayonuna səfərə gəldi. Amerika və Rusiya prezidentləri de gəlsin meyxana şovusunda iştirak ediblər. Futbol üzrə milli komandamız
Palestina yığmasına uduzandan sonra pişiklerden ibaret komandası ile yoldaşlık görüşü keçirdi. Gergin keçen oyunda yığmamız 2-3 hesabı ile uduzdu. Gəncə avtomobil zavodunun bıraktığı yeni avtomobil utandığından yere girip. Bir elana duasın. Halal süt emmiş kız ərək etmək istəyir. Toy olsun verilişində daha bir xoşbəxt cütlük ailə qurdu. Xoşbəxt olsun. 42 yaşlı əjdər kişi 15 dəfə evlənib boşanmaqdan bezərək, nəhayət ərək edib. Universitetlərin birində tələbələr sesiya vaxtı müəllimə rüşvət verməmişdi. Bu səbəbdən müəllim itə dönmüşdü. İndi isə daha ətraflı. Dünəndən yağan güclü qar şəhərdə bir sıra problemlər yaratmışdı. Ekspertlərin dediyinə görə belə qar Bakıya sonuncu dəfə 110 il əvvəl yağmışdı. Gücü Şaxtada, hətta Xəzərin sahil yanı hissəsi də donmuşdu. Gəlin görək Bakının yollarında vəziyyət necədir. Saxlayın, hə? Saxla, kim sizə dedi bu maşınları çıxardın çölə? Rəis, görmüsən bütün yollar qardır? Biz də təmizləmək istəyirik də. Biz də təmizləmək istəyirik də. Mən sizə dedim təmizləyin, siz də təmizləyirsiniz. Ay bala, nə gözləyirsiniz siz, ha? Niyə bu yolları qardan təmizləmirsiniz? Aqsaqqal, Astevini gözləyirik. Qoy gəlsinlər, təmizləyəcəyik. Reis, reis, Astevi gəldi. Astevi gəldi? Hə, tez xotduyun maşınları, başlayın, hə? Tez, ay, sal bax buraları. Bax, baladiyyət, ax, ox, baladiyyət. Gördüyünüz kimi, bizim texnikamız gecə gündüz dayanmadan mütəmadi olaraq demək, Bakı şəhərinin mərkəzi küçələrini oy, çəkildi o bütün küçələrini qardan təmizləyir və biz yollara deməli qum da səpmişik, buz da səpmişik. Lazım olsa istiyot, sumaq, zəncəfil, darçın, ketçup və mayonez də qatacaq. Bir dəqiqə üzr istəyirəm. Qoşqar, duzu biraz azdır, duzu artırın. Özdə xorək düzüb dökün. Bəs Əhmədlinin küçələrini niyə qardan təmizləməmişsiniz? Sən ASTV-dən gəlmişsən, yoxsa AYNES-dən? ASTV-dən. O da nə oldu, bir nə sualdı verirsən sən? Əhmətli, Əhmətlinin yolları niyə təmizləməmişik? Hələ lan təmizləməmişik. Bununla da Əhmətli sakinləri üçün çox savab bir iş görmüşük. Baxın, qar əriyəndən sonra hər yer su olacaq. Bəli. Və bununla da Əhmətli sakinlərinin su problemi yüksək səviyyədə, yenə də vaxt qeyd eləməsəm, yüksək səviyyədə həll olacaq. Çox sağ olun. Gedin, sağ salamat. Gedin. Və söndürün, motoru. Söndür! Hava yeri dizil işlədirsiniz burada. Reis, axı bu yolu axıra kimi təmizləməmişik. Axşam Space-dən gələcəklər. Qoy onlar da bir şey çəksinlər də. Qoy hamı bilsin ki, biz işləyirik. Bax elə. Hava yığışdırın maşınlar buradan, tez. Xəbərlərimiz davam edir. Bakı küçələrinin birində düz 15 il açıq olan kanalizasiya lükunu bugün nəhayət ki, bağladılar. Bununla əlaqədar rayon icra hakimiyyəti təntənəli mərasim təşkil etmişdi. Hadisə yerindən xüsusi müxbirimiz xəbər verir. Bugün nəhayət ki, gördüyünüz bu küçədə 15 il açıq olan lüku bağladılar. Olduqca möhtəşəm təşkil olunan tədbirin rəsmi hissəsini rayon icra başçısı Yekəbaş Tapşırılanı cənabları açmışdı. Möhtərəm prezidentimizin
apardığı daxili və xarici siyasətin nəticəsində bağışlayın, bu başqa tədbirin mətnidir. Haradadır o? Əziz sakinlər, Lyukun bağlanması münasibəti ilə hamınızı təbrik edirəm. Lyukun L-dan sonra Y-ü gəlir. Mən də elə bildim U-dur. Luk demişik biz ömür. Hə, Lyukun bağlanması münasibəti ilə hamınızı təbrik edirəm. Amma təəssüflər olsun ki, bəzi qəzetlər yazır ki, biz bu 100 manatlıq Lyuka 12 milyon manat pul xərcləmiş. Ayıb olsun, bu boyda yalan olmaz. And içirəm ki, biz bu Lyuka cəmi cümlətanı 9 milyon manat pul xərcləmiş. 9 milyondan bir qəpi artıq xərcləmişəmsə, mana haram olsun o pullar. Oğlumun Bentley'si yansın. İsveçlədəki villalarımız partlasın. Unutmayın ki, rayon icra hakimiyyəti gecə gündüz sizdən çırpışdırır. Kim yazmıyor bunu? Evet, sizin üçün çalışır. Çox sağ olun. Amma Lyukun bağlanmasına sevinməyənlər də oldu. Mən 15 ildir avtosleser işləyirəm. Bu Lyukun bağlanması ilə yanaşı mənim iş yerimdə bağlanıb. Çünki gündə 30 dənə, 40 dənə maşın düşürdü bu Lyuka. Sınırdı, mən də onları düzəldib çörək pulu qazanırdım. Bir sözlə bu Lyuk mənim ailəmi dolandırırdı. Mən Hillary Clinton'a şikayət eləyəcəm. Hillary Clinton'a niyə? Çünki onlar burunlarını hər deşiyə soxurlar. Gəlib bu deşiyin də məsələsini əlləsinlər də. Tədbirin sonunda rayonun əlaçı şagirdi şeir dedi. Nə olsun ki, 15 ildi lift işləmir. Nə olsun ki, 15 ildi su gəlmir. Nə olsun ki, 15 ildi küçəmiz qaranlıq, yolumuz bataqlıq. Nə olsun ki, oynamağa meydançamız yoxdur. Çünki onun yerində yekəbaş müəllimin navastroikaları çoxdur. Nə olsun ki, əziyyət çəkir böyüklər və uşaqlar. Zato bizim 9 milyon manatlıq Lyukumuz var. Xəbərlərimiz davam edir. Yerli telekanalların birində yeni qeyri-adi reality show-ya start verilmişdi. Şounun adı belədir. Yaltaqlar müsabiqəsi. Həmin müsabiqəyə canlı bağlanırıq. Salam əziz dostlar, Yaltaqlar müsabiqəsinə baxırsınız. Xatırladım ki, bugün bizdə finaldır. Yaltaqlar müsabiqəsinin finalçılarını sizə təqdim edirəm. Beləliklə, Vazelin komandası və Sabunsuz komandası. Tapşırığımız isə belədir. Təsəvvür edin ki, mən Hindistanın baş naziri Manmohan Singhəm. Azərbaycana gəlmişəm və məni... Siz qarşılayırsınız. Başlasın Vazelin komandası. Başlasın deyirsiniz, başlasın da. Azərbaycana xoş gəlmişsiniz, Hindistanın baş naziri. Ey möhtərəm, möhtəşəm, möhtəbər, hörmətli, əziz, nəziz, səviyyəli, qiymətli, bahalı, dəyərli Hindistanın baş naziri, cənab Manmohan Singh yoldaş müəllim. Zita Gita diyarından, Rats Kapurun nigarından, Mithun Chakraborty'nin udarlarından bizə salam gətirmisən. Hörmətli Hindistanın baş naziri, ey ağıllı, kəmallı, başı bağlı, alnı xallı, dillərin dostu, cənab Manmohan Singh müəllim yoldaş, icazə ver səni maç eləmə. Val deyir, val, val. Cənab baş naziri, bütün Hindistan xalqı da mənim canımı qurban, sizə mənim canımı qurban.
taş Güciminin anasının yerine mən öləydi. Ay. Vazelinin qarda davam elədə durmuşsan. Bir dəqiqə, mən deyim sonra. Bu gündən etibarən mənim atam yoxdur. Sizsiz mənim atam. Mən artıq Akif Elçin oğlu deyiləm. Mən artıq Akif Manmohan Sinhoğluyam. Mən ayaqlarımdan Cənab nazir, uca Krişnə səni bizə çox görməsin. 18 əli ilə seçkilərdə sana səs versin. Mən vazirin müxtardı, davam edin. Amma qeyda, möhtərəm baş nazir. Mənim 97 yaşım var. Qoy Allah mənim ömrümdən kəssin, sələm etsin. Amin. Qoy o bankomat mənim pensiyamdan kəssin, sələm etsin. Amin. Evdə bir bu boyda kalmasa var. Qoy arvad ondan kəssin, sələm etsin. Keşkosun, amin. Dəvəmin sünnətidir. Həli. Qoy dəllək kəssin, sən dostum. Qoy desin, siz qürəkdən deyir bu. Ayaqın altın deyilim, Manmuxa. Heç vaxt əldə olmamışam. Özmü sənin üçün saxlamışam. Manmuxan, anam da tanış ol. Özmü sənin üçün qormuşam. Kamasutranı sənin üçün əzbərləmişəm. Ay. Cimi, aca, Manmuxan qardaşın, başı olsun uca, eşk olsun! Eşk olsun! Eşk, Manmuxan, eşk! Eşk olsun! Eşk! 8-ci kilometrdə bayi saçılır, tez qaçın oran, gəl buradın. Davam edirik. Eurovision'la bağlı Bakı sakinlərinə bəzi məsləhətlərimiz var. Bilmək lazımdır ki, Avropada Yugoslaviya artıq yoxdur. Amma İsveçrədə artıq azərbaycanlılar var. Bilmək lazımdır ki, Liechtenstein dövlətdir, yahudi familiyası deyil. Bilmək lazımdır ki, Böyük Britaniyada kraliça hökmranlıq edir, Fransada isə qondarma soyqırım. Və nəhayət, bilmək lazımdır ki, La Scala Milanın məşhur opera teatrıdır, Bakıdakı Şadlıq Sarayı deyil. Davam edirik. Son zamanlar Bakı Metropolitenin rəisi Tağı Əhmədov yenidən gündəmə gəlib. Onun məşhur ifadələrini nəinki televiziyada, hətta internetdə də görmək olar. Bununla əlaqədar studiyamızın qonağı Bakı Metropolitenin rəisi Tağı Əhmədovdur. Hoş gəlmişsiniz, Tağı müəllim. Müsahibələrin birində siz Wi-Fi yerinə My-Fi dediniz. Bu səhv nəndən bağlıdır? Siz jurnalistlər nə qədər bisavad adamlarsınız. Wi-Fi yerin üstündə olur. Metroda isə My-Fi-dir. Çünki metroda hər şey M hərfi ilə başlamalı. My-Fi çox gözəl şeydir. Çünki insanlar metroda internetə girib, orada My-Fon işlədirlər, My-Pad işlədirlər. İnternetdə Maygün Kazımovanın kliplərinə baxırlar. Başa düşdün, həm Maygülü. Tağı müəllim, mən hamının adından sizdən soruşmaq istəyirəm. Niyə görə metroda gediş haqqı yenə də 5 qəpi artdı? Siz necə suallar verirsiniz? Adamın əti tökülür. Yekə kişisən. Sən mənlə 5 qəpin söhbətin edirsən. Ola 5 qəpiyini, ağlama. Yox, Tağı müəllim, mən demək istəyirəm ki... Ola bir 5 qəpik də. Yaxşı, keçək növbəti suala. Bu yaxınlarda Əzizbəyev stansiyasının adı dəyişib, oldu Köroğlu stansiyası. Bəs gələcəkdə stansiyalara hansı qəhrəmanların adı veriləcək? Bir çox qəhrəmanların adı nəzərdə tutulub. Misal üçün, Tıxtıq xanım stansiyası, sonra Təpəgöz stansiyası, ondan sonra Şirek stansiyası, Şirek 2 stansiyası, Qot Sapaqa və s. Aydındır. Köroğlu demişkən, niyə görə bu stansiyanı İçəri Şəhər stansiyası kimi piramida formasında dikmişsiniz? Bu qədər piramidaları nə edirsiniz? Bilirsiniz, bizim əslimiz, kökümüz qədim Misirdən gəlir. Biz birbaşa məşhur Fironlar Ramzesin və Tutanxamonun qohumlarıyıq. Ola bilməz. Əlbəttə ki, ola bilməz. Elə giz-giz suallar verirsiniz ki, adam bilmir nə deyirsiniz.
Evlər piramida formasında tik, biz də götürüb piramida formasında tikmişik. Sabahları deyəcəklər ki, kvadrat formasında tikin, biz də götürüb onu kvadrat formasında yumru tikəcək. Tağım əlim, digər ölkələrin metropoliteni artıq yeni qatarlar alır. Bəs siz niyə qatar almırsınız? Sözün açığı qatarı almaq istədik, amma qatarın şeyhi o qədər pul istədi ki, öz ölkəsi üçün. Ona görə almadıq, indi istəyirik Bəhreyn alaq. Mən o qatarı demirəm, metro qatarını deyirəm. Sən yenə düşofqalıq edirsən. Ala, 5 qəpini. Tutan xamon ardan yadıma düşdü. Yox bir, buraxan xamon. Növbəti sual. Tağım əlim, sizin maraqlı danışıq tərziniz var. Siz niyə görə belə danışırsınız, suallara belə cavab verirsiniz? İndi də keçdim mənim danışıq tərzimə. Yaxşı, mən bu açıqlamanı ekskluziv olaraq sizə verəcəyəm. Bu, metroda olan, yerin altında daha doğrusu olan təziklə bağlıdır. Mən hər dəfə metroya ekskavatordan düşəndə... Eskalatordan? O, Rusça eskalatordur. Azərbaycanca ekskavatordur. Ekskavatordan ki, düşürəm metroya, yerin altında bu təzik məni elə sıxır yuxardan... Dişlərim oturur dişlərimin üstünə, nəticədə mən bax belə donuşum. O ki, qalxıram yuxarı ekskavatordan, yavaş-yavaş qalxıram, mənim danışıq tərzim başlayır düzəlməyə və mən normal danışıram. Gelirəm işlərimi görürəm, təzədən qayıdıram işə, ekskavatordan elə düşürəm aşağı, aşağı düşdükcə bu təzik yenə məni qırmızı xalça ilə qarşılır, deyir, tağım əlim xoş gəlmişsiniz. Siz də tərsdikdən gəlib müsahibəni elə yerin altında alırsınız. Və sonuncu sualım. Eurovision ilə əlaqədər Bakı metrosu hansı yeniliklər tədbiq edəcək? Onu da istəyirsən məndən eşidəsən. Əlbəttə. Nəzərə alsaq ki, Eurovision musiqi müsabiqəsidir. Deməli, bizim qatarlar səsini həmşəki kimi yox, yəni belə yox. Tutuk, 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 tutuk. Bir az müasir çıxardacaqdır. Bax, belə. Kaliforniya bol. Metro is the money, money is the power. Metro is the money, money is the power. Xəbərlərimiz davam edir. Eurovision ilə əlaqədar Bakı əhalisi üçün bəzi qadağalar qoyulub. Beləliklə, Eurovision vaxtı qadağandır. Aeroportda xarici qonaqları qarşılayarkən onların ayaqları altında qoyun kəsmək, xaricilərə türmələrdə düzəldilmiş təsbehləri suvenir kimi bağışlamaq, gedməsən inciyərəm sözləri ilə, xariciləri hər səhər tut arağı ilə xaşa dəvət eləmək. Eurovision-ı gələn müğənniləri qohumlarınızın toyunda yarım saat oxumağa çağırmaq və nəhayət Bakı Kristal Hall-un qarşısında butqada dönər, vedrədə tum və qara naskiləri satmaq qadağandır. Mədəniyyət xəbərləri. Bugün Bakıda 3 populyar müğənninin konserti keçirilmişdi. Tarkanın konserti... Çıkmış koluna evin adamını beni orta yerinden çatlatıyor. Ağzımda sakızı şişirip şişirip İkinci konsert, güzel Shakira'nın konserti. Nəhayət bizim məşhur Baloğlan Əşrəfovun konserti.
göz yaşımı silme yolunu nedeni. Hörmətli tamaşaçılar, bugün Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev Novruz bayramı ilə əlaqədar içəri şəhərə gəzintiyə çıxmışdı. Sonda ölkə başçısı içəri şəhəri tərk etdi. Vaxt var idi, evdən çıxıb harasa gedəndə bilirdin ki, səndən sonra ailə üzvlərindən kimsə tez qayıdacaq. Elə ona görə də evin açarı orada-burada itibat olmasın, kiminsə əlinə düşməsin deyə etibar elədiyin qonşunun qapısını döyüb evin açarlarını ona həval edirdin. İndi belə adət var, kim inanar? İndi evdə ailə üzvləri neçə nəfərdirsə, onların sayı qədər açarı dublikat eləyərlər, amma qonşuya verməzlər. Amma gəlin etiraf eləyək ki, bu etibar, bu sadiqlik azacıq da olsa qalıb. Hətta bu adəti dünya da bizdən nümunə götürüb. Bu yaxında bildiyiniz kimi, gözəl Bakımızda Eurovision mahnı müsabiqəsinin keçirilməsi ilə əlaqədar Düsseldorf şəhərinin meri Dirk Elsbers, Eurovision sahibliyimizə görə Bakı şəhər icra hakimiyyətinin başçısı Hacıbala Abutalıbova açarları təqdim etdi. Yəqin ki, bu möhtəşəm hadisəni hər biriniz televiziya vasitəsilə izləmişsiniz. Beləliklə, Eurovision 2012 mahnı müsabiqəsinin keçirilməsi ilə əlaqədar açar təqdim etmə mərasimindən xüsusi reportaj Düsseldorf şəhərinin meri Dirk Elsbers və Bakı şəhər icra hakimiyyətinin başçısı Hacıbala Abutalıbov. Guten Abend, Leim Freund. Akşamınız gel, aziz dostlar. Çok şadam ki Bakı'dayım. Eminim ki Eurovision Bakı'da çok yüksek seviyede geçecek. Abala, mən özümə oradan petliçka mikrofon almışdım. Bura takılandan. Karopkanın içindədir. Getir o karopkanı bura, tez. Hoş ol, bak bu karopkanın içindədir. Guten Tag. Handy hoch, Hitler kaput. Çok örmətli Düsseldorf şəhərinin icra başçısı Cənab Dirk Elsbers cənabları, Bakı şəhərinə xoş gəlmişsiniz. Odlar yurduna, ağlay yurduna, mərmər bardyurlar diyarına, bahalı stolbalar məmləkətinə, ayda 100 dəfə qazılan küçələr obasına, qar yağan kimi heç nə işləməyən məmləkətə səfa gətirmişsiniz. Hörmətli Dirk müəllim, siz doğrudan da çox böyük adamsınız.
Dedim ağzım qurusun, İraq sizdən. İşsizi vəzifədən çıxartsalar narahat olmayın. Gəlib Bakı şəhər icra hakimiyyətində işləyə bilərsiniz. Danke schön. Birinci muavin vəzifəsinə? Xeyr, texnikamız çatışmır. Ona görə də siz stolbaların lampıskalarını dəyişəcəksiniz. Danke schön. Adətə görə mən sizə Eurovision açarı vermək. Bitti schön. Bitti schön. Siz neyin əmək? Dediniz axı bit düşər, mən də sirkəliyirəm ki bit düşər. Və şəhərimizin adından sizə 10 asfalt çəkən maşın bağışlayırıq. Çox sağ olun. Bu maşınların çəkdiyi asfalta 50 il garantiya verilir. 50 il garantiya? Mən başa düşə bilmirəm, siz bura mənə açar verməyə gəlmişsiniz, yoxsa evimizi yıxmağa? Asfalta da 50 il garantiya olar. 50 ilə biz 50 milyon dəfə asfalt çəkərik, özü də eyni küçüyə. Yeri gəlmişkən, siz düzgün işləmirsiniz. Niyə? Baxın, biz ancaq Bakının mərkəzi küçələrinə asfalt çəkirik. Siz isə Almaniyanın bütün yollarına, küçələrinə asfalt çəkmişsiniz. Hətta möhtərəm Angela Merkel cənablarının getmədiyi küçələrə də. Axı bu israfçılıqdır. Yeri gəlmişkən, siz o Berlin şəhərində məşhur divar var idi, şəhəri iki yerə bölən. Siz o divarı necə söktünüz? Çox sadə. Saldıq buldozerləri ora, səliqəli və qısa bir zamanda söktük. Səliqəli qısa bir zamanda. Sizin əliniz yenə də günaha batıb. Siz o binanı düzgün sökməmişsiniz. İndi başa salaram. İstənilən binanı sökmək üçün əvvəlcə onu yaxşı qaşıyırsan, sonra üstünə bahalı kraska vurursan, sonra o bahalı kraskanı qaşıyırsan, üstünə bahalı aqlay daşı vurursan, sonra o aqlay daşın üstünə italyanski patsvetka vurursan, əslində kütəskidir, hə. Ancaq bundan sonra başlayırsan o binanı sökməyə. Burada əsas məsələ başlayır. Cəmaat bu tərəfdən qışqırır, və, və. Polis onların bu, üstündə bu tərəfdən qışqırır, və, və. Ləzzətli probka yaranır, bip, bip. Və ən əsası, o binanı sökəndə şəhəri toz torpaq bürümədisə bu sökməyin nə ləzzəti oldu? Siz də deyirsiniz qısa bir zamanda. Mən sizi başa düşməmək. Əlbəttə başa düşməmək. Siz məni başa düşsəydiniz, Düsseldorfda yox, Suraxanıda icra başçısı işləyərdim. Yaxşı yadıma düşdü. Siz əsli köklü Düsseldorflusunuz, yoxsa sonradan gəlmə? Bəli, mən əsli köklü Düsseldorfluyam. Onda 100% ətrafınızda ancaq Düsseldorflular işləyir. Yox, yox, nə danışırsınız? Bizdə yerli bazlıq olmaz. Bizim icra hakimiyyətində bir dənə də olsun Düsseldorflu yoxdur. Bəs sizdə necə? Elə bizdə də bir dənə də olsun Düsseldorflu yoxdur. İnanın mənə. Yaxşı, gəlin qayıtmaq əsas məsəli. Gəlin qayıdaq. Bakı Eurovizyona necə hazırlaşıb? Bakıya gələn qonaqlar harada qalmaq? Qonaqlar üçün, xaricilər üçün Bakıda gün kimi 5 ulduzlu otellər tikirib. Bütün xarici turistlər orada qalacaq, ruslarla ermənilərdən başqa. Bəs onlar harada qalmaq? Ruslarla ermənilər üçün biz xüsusi olaraq 2 mərtəbəli otellər tikmişik. İkinci mərtəbədə ruslar qalacaq, birinci mərtəbədə ermənilər. Belə niyə? Çünki ermənilər
ömür boyu Rusların altında olublar. Gəlin, adət-ənənəni pozmayaq. Ətraflı məlumata görə çox sağ olun. İndi isə mən şəhəri gəzmək istəyir. Mənim vaxtım yoxdur, işlər çoxdur. Köməkçim sizi gəzdirər. Oldu? Abala, tez gəl bura. Tez ilə, qaça-qaça. Hörmətli qonağımızdır. Düsseldorfun icra başçıdır. Apar, şəhəri gəzdir. Başçıda. Əhmədlidən başlayaq, yoxsa Yasamaldan? Sənin başın xarab olub. Nə Əhmədli, nə Yasamal. Yadında saxla. Bakı şəhəri Qaqarin körpüsündə başlayır. Qəç ortasının 20 nömrəli məktəbin yanında qutarır. Tahir İmanov, Rüstəm Kərimov, İbrahim Bəhramzadə. Bugünkü konsertimizdə bir çox mötəbər, hörmətli qonaqlarımız iştirak edir. Eləcə də bizim mədəniyyətimizin keşiyində dayanan sevilən sənətkarlarımız bizimlə bərabərdir. Bugün konsertimizdə öz ifası ilə bizim ürəklərimizin sarı siminə toxudan, bizim ürəklərimizi titrədən, riqqətə gətirən ifası sözündən, sözü də ifasından kəsərli olan sənətinin karına gələn Habil Əliyev bizimlə bərabərdir. Ürəkdən alqışlayıb salamlayırıq sizi. Habil müəllim, xoş gəlib səfa gətirmişsiniz. Həmişə səsiniz, nəfəsiniz gəlsin. Böyüklükdən əksik olmayasınız. Sizin nəsrətlərinizə, nəsrətlərinizə ihtiyac duyaq. Habil müəllimin simasında bütün sənətkarlarımızı ürəkdən salamlayırıq, xoş gəlmişsiniz deyirik sizə və konsert proqramımızı davam etdiririk. Bizim konsertimizə təşkilatı dəstək verənlərdən söhbət açmaq istəyirəm, onlardan biri də Qurasandı. Azərbaycanda xüsusi çörəkxanası olan ilk fransız qənadı mağazası Qurasan 2010-cu ildə fəaliyyətə başlayıb. Başda fransalı şef-konditer Monsieur Dominique olmaqla yüksək peşəkar heyət, fransız avadanlığı, ənənəvi fransız reseptləri və ən yaxşı fransız unu Qurasan məhsullarının ləzzətli dadının və keyfiyyətinin zəmanətidir. Qurasan müştərilərinin tələblərinə və istəklərinə uyğun olaraq daim assortimentini yeniləşdirir və hər dəfə də sizi sevindirməyə, təəccübləndirməyə çalışır. Qeyd edeyim ki, bu Planet Parniz Bakunun Qurasanla olan ilk əməkdaşlığıdır və əminik ki, bundan sonra da bizim əməkdaşlığımız, dostluğumuz çox böyük uğurla davam etdiriləcək. Digər təşkilatı dəstək olan isə informasiya portalı ABC Azdır. Belə ki, Finyoko Analitik İnformasiya Agentliyinə məxsus olan dəfələrlə ilin ən yaxşı xəbərlər saytı nominasiyasına layiq görülmüş Azərbaycanın ilk iqtisadi və biznes informasiya portalıdır. Məhz ABC Az. Konsert proqramımızı davam etdiririk, əziz tamaşaçılar. Yeni səhnəciyimizi təqdim etməzdən əvvəl bir önəmli fakta nəzər salmaq istəyirəm. Son illərdə Azərbaycanın əldə etdiyi nailiyyətlər bütün dünyaya bəllidir. Regionların inkişafı göz qabağındadır. Hər il ölkədə müasir müəssisələr açılır və çox maraqlısı budur ki, bütün bu möhtəşəm hadisələr bir ifadə ilə müşahidə olunur. Fikir verim, dünyada analoğu olmayan körpülər, dünyada analoğu olmayan fəvvarələr, dünyada analoğu olmayan keçidlər. Və biz əminliklə deyə bilərik ki, qarşıdan gələn Eurovision 2012-də məhz tayı bərabəri olmayacaq və dünyada analoğu olmayacaq. Beləliklə, bizim səhnəmizdə Planet Parniz Baku KVN teatrında yepyeni bir səhnəcik Eurovision 2012, dünyada analoq olmayan. Beləliklə, Eurovision müsabiqəsinə bütün ölkə hazırlaşır. Amma ən birinci xarici qonaqları bizim aeroport işçiləri qarşılayacaq. Gəlin görək, aeroport işçiləri xarici turistlərin gəlişinə necə hazırlaşır?
Frankfurt'tan Bakı'ya gelen teyare havalimanına indi. Azerbaycan vatandaşları bu tarafa! Haydi vatandaşlar bu tarafa! Açıda, açıda! Adam dilinde başa düşmüşsen, ağzımda dedim ahi, Azerbaycan vatandaşları bu tarafa, Karici vatandaşlar bu tarafa! Bu ne danışmaqdı? Bu ne vitfasondu? Senin ne ihtiyarın var, Eurovision'a gelen qonaqların qabağında bizi biyabır eləyirsən? Rədd ol buradan, dəyişin bunu tez! Qoy xaricilərin qabağına vitfasonlu fərri bir adam çıxsın. Əla, bax bu başqa məsələ. İşdə baxım. Azərbaycan vətəndaşları bu tərəfə! Xarici vətəndaşlar bu tərəfə! Aya, aya! Ancada, ancada! Adam dilində başa düşmürsən, ağzımda dedim axı! Azərbaycan vətəndaşları bu tərəfə! Xarici vətəndaşlar bu tərəfə! Əla, afərin. Ged işdə. Aeroportdan çıxan kimi xarici turistlər mütləq taksidən də istifadə edəcək. Gəlin görək Bakının taksi sürücüləri Eurovision'a necə hazırlaşır. Zdorovenki buvayte. Do gorodo dovezote. Sadis, sadis. Ay, xorosho. Na Eurovision periyexal, no? Ну да. Прямиком из Киева. Что-то я не пойму, почему у вас в такси потом воняет? Это у нас традиция такой. Все бакинские такси потом воняют. Да вы что? Вообще, потому что мы, таксисты, зарабатываем деньги лобным потом, алынтарей. Запомни. Азербайджанские таксисты, они очень чистоплотные. Азербайджанские таксисты, они очень воспитанные. Что говорил? Воспитанные. Азербайджанские таксисты, они очень культурные. Я вошел, черт, сам козел, он был козел. Скотина. И самое главное, азербайджанские таксисты, они очень гостеприимные. А, кстати, приехали, с тебя 120 манат. Сколько? 120. А что так дорого? Ну я же говорю, гостеприимные. Вечером у меня гости, их надо будет хорошенечко перенять. Эминем ки, Бакия гелен харичи туристлер таксиден башка, ичтимай нагилиятын дигер növünden de istifade edecek. Misal üçün metrodan. Gelin görey Bakı metrosu Eurovision'a necə hazırlaşır? Kapılar bağlanır. Növbət istansiya sahil. Kapıyla oynama! Eşitmirsən? Kapıyla oynama! Ay heyvan oğlu heyvan! Dedim ah kapıyla oynama! Ha bir dəqiqə! Yoldaş maşinist! Bu nə danışmaqdır belə? Əbə demirsən, vagonda Avrovizyona gələn xarici turistlərdən ola bilər? Bir danışığına fikir ver, mərfətli ol! Ver mikrofonu bura. Bax və öyrən. Please, don't play with door. Don't play with door. Eşitmirsən, son of the animal. Don't play with door. Stupid bastard, son of the bitch. How many times I must say the same words? Sahil stansiyasından çıxan xarici turistlər mütləq bizim gözəl bulvarımıza da baş çəkəcək. Bu romantik mənzərəni seyr edərək onlar mütləq qucaqlaşıb öpüşəcəklər. Lap Avropadakı kimi. Elə bu an qucaqlaşan xarici turistlərə polislər yaxınlaşacaq.
Gəlin görək bizim postpatrul xidməti Eurovizyona necə hazırlaşır. Aha. Öpüşürlər. 100% xaricilərdir. Getdik. Hörmətli xaricilər, siz bu kimi hərəkətlərinizlə ictimai əsası pozursunuz. Olmaz axı. Ayıbdır. Uşaq var, böyük var, kiçik var. Cəmaatın xalqın arvadı çıxıb bulvarda gəzməyə siz də onların gözünün qabağında öpüşürsünüz. Sən vəbşi bu qızı tanıyırsan? Hə? Bu saat ikinizi də aparacağam bölməyə. Orada hər şeyi araşdırarıq. Hərənizə 15 sutka verəcəyik. Sonra səfirlikdən zəng eləyəcəklər. Bu da sizin üçün olacaq Məcnunaroğlu skandal. Başa düşmədilər, tərcümə elə. $10 please. Bulvarda gəzişən xarici turistlər mütləq dilənçilərə də rast gələcək. O ki qaldı bizim dilənçilərə. Onlar ölüdən də pul qopardılar. Gəlin görək Bakı dilənçiləri Eurovizyona necə hazırlaşır. Ay monsieur, I will die under your legs. Please give me some money. I must go to Sumgayit, but I have not money for this beautiful girl. Give me some money. Hala utanmırsınız? Hala rədd olun gedin də burdan da. Hala bir yabır elə düzəy bizi xarici qonaqların qabağına. Rədd olun gedin. $10 please. Bakıya gələn hər bir xarici turist əlbəttə ki şəhərin təmizliyinə fikir verir. Çünki bu təmizliyi gecə gündüz çalışan bizim peşəkar süpürgəçilər təmin edir. Gəlin görək süpürgəçilər Eurovizyona necə hazırlasın? Yeramaz, biraz yavaşlama sen de. Alo Zakir. Hay. Ağız yol kanlı altını şumladın mı? Şumladım ağız, şumladım. Yeramaz, gəlin işimizi görək qurtaraq, sonra da gedək yemək yiyək. Hazi, hey! Bu nə danışmaqdır? Bu nə süpürməkdir? Bəs bilmirsiniz ki, Bakıya Avropijin gəlir? Gəlsin dala, 3 ildir dulam. Gəlsin bağlı qaparsın məni. Az, kiri, kiri. Avropijin mahnı müsabiqəsidir. Bütün Avropadan Bakıya müğənnilər gələsidir. Tez düzəldin özünüzü. Avropadan heç bir problem yoxdur. Bu saat səhvimizi düzəldərik. Statistikaya görə turistlərin 10%-i həkimlərə müraciət edir. Bakıya gələn xaricilər də istisna deyil. Gəlin görək bizim həkimlər Eurovizyona necə hazırlaşır? Bu bir qoşa məndən əl çəkmir. Fikir ver. 1, 2, 3 dələ. Oyna. Görək bizim qismətimizə. Yanınıza xəstə gəlib. Gəlsin. Bir mərifətin olsun da. Görürsən ki, məşğulam. Gözləsin, mən çağırsam gələr. Of. Nə oldu sənə? Tutdu ürəyim. Nə oldu? Yenə başladı ürəyim. Ürəyin ağrıyır, dur get bizim kardiyologa göstər. Bizim kardiyologa? Hə? Canımdan bezmişəm bəyə. Ondan sonra gəlib Türkiyədə göstərərəm. Doktor, xəstə gəlib, özü də xaricidir. Xaricidir? Bəli. Xaricidirsə qoy çağır gəlsin. Hello, doktor. Hello. Məndə baş ağramaq, çox bərk ağramaq. Please, kömək eləmək. Heç bir problem yoxdur. Başınız ağrıyır, bu dəqiqə sağaldarıq. Buyurun, please. Buyurun, zəhmət çəkin. Biraz səbirli olun. Səbirli olun. Biraz da dözün. Bitir. Mən salam şıtlamam. buyurun. Əməliyyatlar uğurla keçdi. Birilomlarla yazmanı elə bir dəfəlik həll elədik. What birilom? What yazma? Məndə baş ağramaq. Başınız ağrıyır? Yes. Bunu əvvəlcədən deyərdiniz də. Alın, bu citramonu içərsiniz. Crazy people. Buna baxın. Allahın çox sağ olun da demədiyə. Sonra da gedib deyəcəklər ki, Azərbaycanda həkim yoxdur.
Elə bilməyin ki, bu əcnəbi xəstəni bəxti gətirmədi. Tam əksinə, o bəxtəvərdi. Çünki bizim xəstəxanalardan sağ-salama çıxmaq böyük xoşbəxtlikdir. Əks halda hər şeyi molla həll edir. Gəlin görək bizim mollalar Eurovizyona necə hazırlaşır. Salam molla əmi. Ay, əleykümə salam. Rəhmətə gedən var. Məclisi yola verə bilərsən? Əlbəttə yola verərəm. Amma ölən Eurovizyona gəlmişdi. Xaricidir. Nə deyirəm ki? Olsun xarici. Getdik, bala, getdik. Xəstəliklər, ölüm, fövqəladə vəziyyət. Bunların hamısını əks etdirən var. O da bizim televiziyadır. Gəlin görək yerli telekanallar Eurovizyona necə hazırlaşır. Başlayaq ATV kanalından. Hazırsan? Hə, hazıram. Nə çəkirik? Axşamki efir üçün Eurovizyonla bağlı qalmaqal lazımdır. Getdik. İlk olaraq yaxınlaşıram məşhur müğənni Ayaz Qasımova. Salam, siz Eurovision 2011 qalibləri Eldar və Nigar haqqında nə deyə bilərsiniz? Deyə bilərəm ki, onlar çox istedadlıdırlar və çox gözəl oxuyurlar. Amma onlara paxıllıq edənlər də var. Mən belə insanlara demək istəyirəm ki, utansınlar, ayıb olsun onlara. İndi isə yaxınlaşıram məşhur müğənni Kərimə. Siz nə deyə bilərsiniz Eldar və Nigar haqqında? Öpürəm onları, bağrıma basıram. Onlar bizim fəxrimizdir. Amma bəziləri deyir ki, onlar bu qalibiyyətə layiq deyil. Axı, o nə mahnı doxudular. Düşünürəm ki, belə insanların musiqidən başı çıxmır. Sonda yaxınlaşıram məşhur müğənni Səidə Sultana. Siz nə deyə bilərsiniz Eldar və Nigar haqqında? Nigarla Eldar qalib gələndə mən göz yaşlarımı saxlaya bilmədim. Çünki bu bizim hamımızın qələbəsidir. Salam, Səidə xanım. Uy, bismillah, salam. Qapıda iki dən başı diyalı və sizin də öyül olar. Yox, bizim deyil. Bilmirsiniz kimindir? Tanımıram. Dəqiq tanımırsınız? Əşi, mən onları tanımıram, tanımaq da istəmirəm. Qoy işimizlə məşğul olaq da. Hə, nə deyirdim? Mən Eldarla Nigarı çox sevirəm. Çox sağ olun. Gördün necə qalmaqal çəkdik? Bu nə qalmaqal idi? Adi müsahibə alın daxı. İndi sən bax gör. Adi müsahibə axşam efirə necə gedəcək? Bizim estrada ulduzları Eldar və Nigar haqqında nə dedi? Mən belə insanlara demək istəyirəm ki, utansınlar, ayıb olsun onlara. Nigarla Eldarın qələbəsi kimi qıcıqlandırdı? Onlar bu qələbəyə layiq deyil. Axı, o nə mahnıydı oxudular. Düşünürəm ki, belə insanların musiqidən baş çıxdır. Eldarla Nigara sərt ismarıc. Əşi, mən onları tanımıram. Tanımaq da istəmirəm. O işimizlə məşğul olaq da. Görək, Eldarla Nigar bu təhqirlərə nə cavab verəcək? Eurovizyona ANS telekanalda hazırlaşır. Xüsusən də tanınmış jurnalist Mir Şahin. Salam. Gəlin ilk növbədə qərar verək. Eurovizyon, Avroviziya, yoxsa Avrovizyon. Gördüyünüz kimi milləti yenə də parçaladılar. Bu dəfə üç yerə. Onsuz da parça-parça olmuşuq. Bəlkə bəsdir, bəlkə kifayətdir, bəlkə yetər. Bəlkə yetər kifayətdir, bəsdir. Və ya kifayətdir, bəsdir, yetər bəlkə. Mirşahin, bəsdir də. Üzbəksən, bəsdir. Gəlin millətimizə Avrovizyon haqda əsil həqiqəti danışaq. Görün, kim kimə səs verir. Türkiyə Azərbaycana səs verir, Finlandiya İsveçə səs verir, Portuqaliya İspaniyaya səs verir, Ermənistan isə həmişə Rusiyaya verir səsini. Budur, Avrovizyon müsabiqəsinin acı həqiqətləri. Qalibiyyət SMS-lə əldə olunur. Məyər Babək Xilafətin ordusuna SMS-lə qalib gəlmişdi? Yoxsa Elşən Göygöz Kösəyə SMS-lə qalib gəlmişdi? Amma ürəyinizi sıxmayın. Biz Avrovizyona gələn 42 dövlətdə mütləq qalib gələcəyik.
Çünkü bizim milli gururumuz, zengin medeniyetimiz, qədim tarihimiz ve elimizde lom ve armaturumuz var. Ve sonda, ağzınıza geleni danışmayın. Ağzınızdan geleni danışın. Sağ olun, olun sağ. Mir Şahin, Aynes. Aynes Mir Şahin. Şahin Aynes Mir. Şahin Mir Aynes. Sağ olun, olun sağ. Mən gedirəm, gedirəm mən. Bağışlayın, çıxış hardadır? Çıxış hardadır, bağışlayın, ayağınızı tapdaladım, oy. Ayağınızı tapdaladım, bağışlayın, oy. Bir şair, zəhmət olmasa mikrofonu söndür. Söndür mikrofonu, olmasa zəhmət, Şahin Mir. Davam edirik. İndi isə gəlin görək, Azərbaycan Dövlət Televiziyası Eurovision'a necə hazırlaşır? Beş dakika dur lan, beş dakika. Salam, hürmetli tabaşaçılar. Gördüğünüz gibi, Aztv'nin fantaziyası yenə də cırıb dağıdır. Bakmayarak ki, ideya ve dekorasiyalar köhnədir, verilişimiz təzədir. Aztv'nin başka verilişlerden farklı olarak, bu yeni verilişimiz daha dinamik olacak. Çünkü stüdyamızda dinamik var. Qonaqları təqdim edirəm. Məşhur yazışı publisist Mirzə Ələkbər Samir və publisist yazıcı Molla Pənah Vasif. Salam. Bugünkü söhbətimizin mövzusu Avrovision mahnı müsabiqəsidir. Sözü verirəm Molla Mirzə. Başdın Mirzə Ələkbər Samirə. Buyurun. Bu axırıncı kərəm bizə Avrovision'da qalibiyyət getirən 4 nəfərin 4-ünə də öz təbriklərimi göndərirəm. 4 nəfər niyə? Onlar axı 2 nəfərdir. Mən məgəm axmağə oxşayıram. Gəlin bir yerdə sayaq da. Eldar müəllim Nigar xanım. El müəllim Niki xanım. Neçə barmaq oldu? 4 barmaq deməli 4 nəfərdir. Bizim çətdə ona barmaq deyirlər. Ola bilər. Mən isə Eldar müəllimlə Nigar xanımın oxuduğu mahnısında qədim Azərbaycan poeziyasının zəngin dəstək etdiyini gördüm. Hərif, var orada. Var. Görün, şair Nigar xanımla Eldar müəllimin o Avrovision'dakı mahnısını necə gözəl sözlərlə başlayır. Diqqətlə qulaq asın. Deyir ki, oh, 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 oh. Bəli. Görün, necə də mənalı sözlərdir. Bəli. Və sonra orada Eldar müəllim Nigar xanıma nə deyir? Deyir ki, come to me. Come to me tonight, oh God, I need you. Anyway. O nedir? Enni nedir? İndi bu veylər ki, hamısı enniləşdirilir. Bu da anyway. Nigar xanım da bu sözləri eşidib, dərhal Eldar müəllimə cavab verir ki, baby. O da deyir, can baby. Deyir ki, ay cəsvana bi. Hədi. Axırda deyir ha bunu. Sən bunun bişdiyinə bax. Nigar xanım axırda deyir ki, ay cəsvana bi. Bi around you all the time. Elə beləmsinə yox ha, all the time. Yəni birinci time yox, ikinci time yox. All the time. Bəli. Time'ın burada geniş şəklin açıqlığı. Çox, çox mənalı sözlərdir. Və sonda əlavə edir ki, Nigar xanım, deyir ki, I'm running, I'm scared tonight. Yəni, qaçsan, tutub səni, I'm scared tonight eləyəcəyəm. Hə, var orada var. Bu laf Əfsaləddin Xəqaninin
Töker kan çeşme giriyanın misralarına benzediği benim kardeşim. Bu ne ahi Mehmet Füzuli demişti. Olabilir. Bilsen ne dedi dostum? Olabilir ki bunu Mehmet Füzuli deyiptir. Ancak bu sözleri mene Efsalettin Xəqani deyiptir. Çok sağ olun. İndi ise sözü veririk muğama. Azərbaycan estradasının sevilən simaları Səidə Sultan, Ayaz Qasımov, Kərim və eləcə də tarda əməkdar artist Elçin Həşimovun tələbəsi Ədalət Behbudov, kamançada əməkdar artist Elnur Əhmədovun tələbəsi Pərviz Fərhadov, nağarada İlqar Səfərəliyevin tələbəsi Siyavuş Kərimov və xanəndə xalq artisti Şöhrət Ordenli Mənsum İbrahimovun tələbələri Türkay Məlikova, Nurvan Namazov. Yuli Qusmunun tələbələri Cabir İmanov, Hazar Məmmədzadə və Tahir İmanov. Bir önəmli fakt, Mənsum müəllim də, Elçin müəllim də, Elnur müəllim də buradadır. Xahiş edirəm onları da bir alqışlayaq. Heç olsun. Bugünkü konsertimizə dəstək olanlara minnətdarlıq bildirmək istəyirəm. İlk növbədə Planet Parniz Bakukovayın teatrı Mədəniyyət və Turizm Nazirliyinə şəxsən cənab Əbülfəz Qarayevə dərin təşəkkürünü, minnətdarlığını bildirir. Eləcə də Heydər Əliyev Sarayına başda cənab Fərhad Babayevə dərin minnətdarlığını bildirir. Space telekanalına şəxsən cənab Vaqif Mustafayevə dərin minnətdarlığını bildirir. Həmçinin bizə daim dəstək olan teatrımızın yaxın dostu Cəlal Paşayevə dərin təşəkkürümüzü bildiririk və əlbəttə ki, bugünkü konsertimizə təşrif buyurub gəldiyinizə görə sizə, əziz tamaşaçılar, hər birinizə ayrı-ayrılıqda dərin minnətdarlığımızı, təşəkkürümüzü bildiririk və xahiş edirəm adlarını sadaladığım mötəbər insanlara təşəkkürümüzü sizin alqışlarınızla bildirək. Minnətdaram, çox sağ olun, konsert proqramımızı davam etdiririk. KV-in abbreviaturasının sonuncu hərfi N, Nahoçevi, yəni hazır cavab deməkdir. Bilmək istəyirsinizsə ki, KV-in şıq nə dərəcədə hazır cavabıdır? Onunla razımı qoynayın. Yəni, sual-cavab.
Məhz sual-cavab müsabiqəsi KV-nin ən çətin və eyni zamanda ən maraqlı müsabiqəsidir. İstənilən suala 30 saniyə ərzində dərhal gülməli cavab vermək təbii ki, hazır cavablıq və yumor hissi tələb edir. Əfsanəvi Parniz Baku komandası dəfələrlə konsertlərində Razmiko oynayaraq zalla canlı ünsiyyət yaradırdı. Elə biz də bugün düz 12 ildən sonra bu ənənəyə qayıtmaq istəyirik. Əziz tamaşaçılar, yəqin ki, Heydər Əliyev sarayına daxil olanda foyedəki qutuları gördünüz və sizə aydın oldu ki, bugün KV-nin şiklərlə, KV-nin teatrı ilə canlı ünsiyyət olacaq. Yəni, sual-cavab müsabiqəsi. Artıq qutulara yazıb atdığınız suallarınız bizdədir. Biz də çalışacağıq ki, bacardığımız qədər sizin suallara gülməli və yumor hissi ilə cavab verək. Beləliklə, sual-cavab müsabiqəsi. Bir daha salamlayırıq hamınızı. Niyə öz qrupunuzda qəşəng qızları cəlb etmirsiniz? Niyə öz qrupunuza da, yəni teatrınıza yəqin ki? Hələlik o bir suallara baxın. Sualı zəhmət olmasa təşəhər edin. Niyə öz qrupunuza qəşən qızları cəlb eləmirsiniz? Konsertdən sonra yaxınlaşarsınız, mən lişni sizi qəbul eləyəcəm. Mən yaxşı işə düzəlmək istəyirəm. Neyiniyim? Xərməm, zəhmət olmasa bu gözəl sualı təkrar edin. Mən yaxşı işə düzəlmək istəyirəm. Neyiniyim? Deməli, ilk növbədə institutda girmək lazımdır. Sonra magistraturaya girmək lazımdır. Sonra aspiranturaya girmək lazımdır. Sonra doktoranturaya girmək lazımdır. Bax, belə girə-girə siz yaxşı vəzifə gələcəksiniz. Buna bir quş. Kamran və xanım, parni iz Baku igrayot v KVN. А чем занимаются девушки? Bilmirsiniz ki, rus dili zapretdədir. Buyur. Парни из Баку играют в КВН. А чем занимаются девушки? А девушки играют с парнями из Баку. Azərbaycanın bölgələrində konsertlər planlaşdırırsınızmı? Sualı zəhmət olmasa təkrar. Azərbaycanın bölgələrində konsertlər planlaşdırırsınızmı? Biz ancaq Papanində planlaşdırırıq. Aha, mən belə başa düşdüm ki, bu sual mənə ünvanlanıb. Tahir müəllim. Hacıbala Abutalıbov işdən çıxsa, siz kimi parodiya edəcəksiniz? Tahir müəllim, Hacıbala Abutalıbov işdən çıxsa, siz kimi parodiya edəcəksiniz? Dilin qurusun, ağzın qurusun, belə də sual olar. İnsan asqıranda ona nə deyirlər? İntellektual səviyyədə bir sualdır. İnsan asqıranda ona nə deyirlər? Ona deyirlər, get asqırmağımın dalıcam. Vüqar rusça yazıb. Yəqin vüqar vüqarlıdır bu. Qagda parni iz Baku stanut müşkinimi iz Baku? Səni maraqlandırır. Sualı zəhmət olmasa təşəhirləyin.
Bir dakika. Когда парни из Баку станут... Sen Rus dilini bilmirsen akı. Ne olsun, Azerbaycan dilini diyeceğim. Когда парни из Баку станут мужчинами из Баку? Qusardakı konsertimizdən sonra hamımız kişi olacaq. Aydındır. Salam, biz üç bacıyıq. Qardaşımız yoxdur. Özümüzə qardaş istəyirik. Nəyi niyək? Salam. Bir dəqiqə, hara qoydum onu, ha? Salam, biz üç bacıyıq. Qardaşımız yoxdur. Özümüzə qardaş istəyirik. Nəyi niyək? Onu gedin bizdən yox, atanızdan xahiş eləyin. Ha, Toppuş bacı ilə, Toppuş bacı deyəsən burada olmalıdır ardası, görmürəm oradan. Salamlayırıq, xoş gəlmiş. Toppuş bacı ilə Almaz Ələskərli dava eləsə nə olar? Kim yazıb bunu? Niyə bu belə şeylər sizi maraqlandırır? Sualı zəhmət olmasa təşəyyəliyin. Toppuş bacı ilə Almaz Ələskərli dava eləsə nə olar? Böyük bədən müharibəsi. Dilara xanım yazıb onu, Yusuf, ya da ki Oktay müəllim. Nəyə görə Avrovision-da Hüseyin Dəriyə iştirak eləmir? Aha, mövzuya qayıdırıq. Maraqlı sual var. Nəyə görə, bir dəqiqə, nəyə görə Avrovision-da Hüseyin Dəriyə iştirak eləmir? Çünki bu Avrovision-dır, Avrovision-dır. Aha, maraqlı sualdır. Mənim üzümdə gündə bir dənə xal çıxır. Nə edim? Mənim üzümdə bir dənə xal çıxır. Nə edim? Fövqəladə Xallar Nazirliyinə müraciət edin. Aha. Aha, baba provokasiyadır. Bu artıq provokasiyadır. Diqqətlə qulasın. Sizcə mən Azərbaycan prezidenti olsam, mənim həyatım dəyişəcək? Sualı təkrar edin, zəhmətiniz. Oradadır, o. Aha. Sizcə mən Azərbaycan prezidenti olsam, mənim həyatım dəyişəcək? Sizin həyatınız bu sualdan sonra 100% dəyişəcək. Aha. Aha, bu çox aktual bir sualdır. Kim yazıb, halal olsun. Diqqətlə qulasın. Drujba kinoteatrının yanındakı heykəldə Koroğlu atdan böyükdür. Bu düzgün deyil axı. Drujba kinoteatrının yanındakı heykəldə Koroğlu atdan böyükdür. Bu düzgün deyil axı. Qardaş, bu çox düzdür. Sadəcə olaraq o at deyil, ponidir. Niyə Rusla Azərbaycanlı evlənəndə uşaqlarına metis deyirlər? Suallar həddindən artıq çoxdur. Niyə Rusla Azərbaycanlı evlənəndə uşaqlarına metis deyirlər? Bu elə arasıdır. Avarlarla tatarlar evlənəndə uşaqlarına avatar deyirlər. Və sonuncu suala keçək, çünki vaxtımız məhduddur. Bunları oxuya bilmirəm. Azərbaycanda mənalı suallara keçirik. Azərbaycanda neft qurtarsa nə olar? Gəl oxu. Azərbaycanda neft qurtarsa nə olar? Dilin qurusun, ağzın qurusun, belə də sual olar.
Bildiğiniz gibi yeni solo konsertimizin adı Eurovision adlanır. Ele geri gelmişken Eurovision sahibliğimize göre Azerbaycanımıza baş ucalığı getiren Eurovision 2011'in galipleri Nigar ve Eldar Ürek'ten salamlayıp alkışlayırız. Ve bundan sonra da yaradıcılıklarında onlara uğurlar, müvaffakiyetler dileyirik. İndi ise konsertimize diğer teşkilatı destek verenlerden söhbet açmak istedim. Artık ikinci ildeki konsertimize teşkilatı destek verenlerden biri de McDonald's Azerbaycan şirketidir. McDonald's Azerbaycan şirketinin çok güzel hususiyetleri var. Onlardan biri de xeyriyyəçilikdir. Geçen konsertimizde olduğu kimi bu konsertimizde de McDonald's Azerbaycan şirketi uşaq evlerini dikkatsiz koymayıp. Belə ki, uşaqlar yine de bizimle beraberdir. Planet Parniz Baku Kavayin Teatrı ve McDonald's Azerbaycan şirketi zalda eleşen uşaq evlerini ürəkdən salamlayır ve onlara hoş gelmişsiniz deyirik. Ve eminim ki Planet Parniz Baku Kavayin Teatrı ile McDonald's Azerbaycan şirketinin dostluğu hele bundan sonra da uğurla devam ettirilecek. Daha bir teşkilatı destek veren ise Asfa Grup'tum. Asfa Grup'la Planet Parniz Baku Kavayin Teatrı'nın dostluğu, emektaşlığı uzun illerdir ki müvaffakiyetle devam edir. Ve yeri gelmişken onu söyleyeyim ki, teatrımızın faaliyetinin ilk 10 ili mesele Asfa Grup'un adıyla bağlıdır. Asfa Grup'un prezidenti Fərhad Əliyevə dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk alqışlarınızla. Eləcə də bizə dəstək olduğuna görə isə Baxel şirkətinə və onun rəhbərliyinə sonsuz minnətdarlığımızı və təşəkkürümüzü bir daha bildiririk. Xoş gəlib, safa gətirmişsiniz. Konsertimiz davam edir, əziz tamaşaçılar. Növbəti səhnəciyimiz də elə musiqi ilə zəngindir. O da birbaşa Eurovision'la bağlıdır. Ümumiyyətlə onu söyleyeyim ki, Eurovision'ın açılış mərasimi herkes için sir olarak gizli saxlanır. Ama buna bakmayarak herkes bilmək istəyir ki, necə olacaq, nə cür olacaq. Sözün düzü biz de bilmirik. Ama versiyamız var. Beləliklə, Planet Parniz Baku KVN teatrının səhnəsində yepyeni bir nömrə Eurovision 2012'nin açılış mərasimi. Hanımlar ve cənablar, Eurovision 2012 mahnı müsabiqəsinin aparıcıları Gözəl xanım, ulduz müğənni rəqsanə ve tekrar olunmaz sənətkar Gözəl insan Əli Mirəliyev. Siz səhəbcə təhəmmən dartıb aparmalıyam burada. Good evening, ladies and gentlemen. Budillik, Avropa. Ah, reklana. Budillik yok, eh? Good evening. Good evening, Avropa. Çengelim to Azerbaycan. Ah, çengelim yok. Welcome to Azerbaycan. Neyse, devam edelim. Hello, I am beautiful Ali Mirəliyev. And I am debil Rəqsanə. Ah, debil yok, eh? Incredible. Wow! Wow ne daha? Ne bilmiyorum. Burada yazılıb ki, sizin her zarafatınızdan sonra ben wow demeliyim. Wow dedem, wow. Şimdi işimiz var da, hara getdik wow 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 eləməliydik. Ladies and gentlemen, welcome to Azerbaycan! Azerbaycan, büyük, qədim doğma torpağımız. Bugün ölkəmizi hamı tanıyır. İqtisadi inkişafa görə vətənimiz dünyanın aparıcı dövlətləri ilə yanaşı gelir. Sənaye obyektlərinin sayına görə odlar yurdu kimi tanınan Azerbaycanımız indi zavodlar yurdu kimi tanınır. Bizdə dünyanın ən keyfiyyətli yolları çəkilir. Bu çox funksiyalı yollarla maşınlar həm gedir, həm də üzür. Azerbaycanın hər fəsli gözəldir, xüsusən də qış. Paytaxt sakinləri qardan qorxmur, çünki bizim
376 ədəd güclü və müasir qar təmizləyən maşınlarımız var. Amma yollar qarlı və sürüşkən olduğu üçün onlar işə çıxa bilmir. Bakının qarına isə ən çox sevinən uşaqlar və maşın ustalarıdır. Bir çox dəyərlərimizi qoruduğumuz kimi, adət-ənənələrimizi də qoruyub saxlamışıq. Biz həmişə bir-birimizə hörmət edirik, böyüklərə yol veririk və ən əsası qonaqpərvərliyimizlə seçilirik. Çünki qapılarımız hamının üzünə açıqdır. Bizdə dünyanın ən yaxşı xəstəxanaları tikilir. Həmin xəstəxanalarda dünyanın ən peşəkar həkimləri çalışır. Həkimlər uşaqlara şirin şeyləri yeməyə qadağan etsələr də, özləri şirinliksiz yaşaya bilmir. Bizdə dünyanın ən gözəl məktəbləri açılır. Amma heyif ki, orada işləyən müəllimlərin toz soranlardan xəbəri yoxdur. Məhz bu səbəbdən onlar hələ də şagirdlərdən süpürgə pulu yığır. Bizdə dünyanın ən ağıllı məmurları işləyir. İnternetin, elektron poçtların mövcudluğuna baxmayaraq, məmurların bəziləri hələ də konvert almağı xoşlayır. Bizdə dünyanın ən güclü kütləvi qırğın silahı var. Xeyr, bu atom bombası deyil. Bu yerli şov biznesdir. Bütün günü kütlə qarşısında qırğın saldıqlarına görə onlara kütləvi qırğın silahı demək olar. Biz dünyanın ən savadlı insanlarıyıq. Hətta dünya mədəniyyətinin incilərini şadlıq sarayları vasitəsilə öyrənirik. Biz Eurovision'ın Bakıda keçirilməsinə nail olduq. Eurovision, Baku, Like Your Fire. Öz məşəlini alovlandır. Necə alovlandırın? Qaz var. Eurovision 2012-nin açılış mərasimi davam edir. Adrexan etən sifət və nə olub, ha? Fikir verin sizdə, xaricdə Eurovision-un aparıcıları tez-tez paltarlarını dəyişirlər. Mən də belə qərara gəldim ki, tez-tez plastik əməliyyat edir. Wow! Amma mənim zənnimdə sənin plastik əməliyyatlara ehtiyacın yoxdur, həli. Onsuz da gözəl əmə. Az yox, onsuz da kömək eləmir. Wow! Amma indi təhniyə çıxan müğənniyə plastik əməliyyatlar çox kömək eləyib. Qarşılayın! 100% F.A. Cənab Qızıl Botoks Faiq Ağayev. Neçə il bu sarayda konsertlər keçirirəm, salı dolu görəndə mən ürəkdən sevinirəm. Saraydakı konsertlər ən yadda qalan olur, ona görə fanatlar bir anda salı doldurur. Kim gəlir bu saraya, keçir əsas girişdən, müğənni sənətkarlar keçirlər arxa girişdən. Dal, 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 dal giriş, dal, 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 dal giriş, ulduzlar üçündür dal giriş. Səhnəyə ən rahat yol dal giriş. Dal, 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 dal giriş. Dal, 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 dal giriş. Dost tanış üçündür dal giriş. Saraya girilik çerez dal giriş. Eurovision 2012 açılış mərasimi davam edir. Amma var əksanə, bax, hal-hazırda sən yeni plastik əməliyyatı sən çox yaraşır, ha? Doğrudan
xoşunuza gəlir? Əlbəttə ki, evdə televizor tutmayanlar sənə bu qulaqlarından altı ilə kimi istifadə eləmək olar. Hər ilə. Arək, arək, şəxsən mən özüm Yevrovizina təzə bir dənə mahnı yazmışam. Nə gözəl, mahnının adı nədir? Ləhlülülü. Ləhlülülülülülü, ləhlülülülülülü. Məncə Eurovision ləhlülülü adlı mahnını qəbul etməz. Sən yerin başında böyücə açsan burada, hə? Nə deyə qəbul eləmir, hə? Nə sən rol, dirib durub, dirib durub qəbul edir, ləhlülülü, ləhlülülü, ləhlülülü qəbul edirdi, hə? Biz isə davam edirik. Biz isə indi Eurovision açılış mərasimini to be continue edirik. Çıxış edir Respublikanın əməkdar artisti Zöhrə Abdullayeva. Sən olmadan hayatın anlamını bilməzdim. Ümidlərdə yoxsaydım, çarəsizdim, gülməzdim. Sanki dünya Mənim oxumağım, oynamağımın yanında heç nədir. Eurovision 2012-nin açılış mərasimi davam edir. Bu nədir, Andrey Solyo? Sən yeni hamiləsən? Xeyr, növbəti plastik əməliyyatımdır. Prosto silikonumu düz vurmayıblar, həmişə sürüşür. Yeri gəlmişkən, burada Eurovision 2012 yazılıb. Düzdür də, Eurovision 2012-li. 2012-dirsə. Bəs niyə mənə 150 euro veriblər? Aa, burası əzir elit bir toyda öylə. Bu elə belə Eurovision-dır da. Biz isə davam edirik. Çıxış edir gənc istedadlar. Qarşılayın etiraz qrupu. Fransızların ağzın yumdu, düz danışmağı qadağan etdi Sarkozi. Erməniyə dəstək oldu, pis bir işə qol qoydu Sarkozi. Türkiyə qarşı getməzlər Sarkozi. Puşkin gözəl sözlər deyib, Titrusti rapti Arminin, bir gün səni də satacaq Sarkisyan. Eurovision 2012 açılış mərasimi davam edir. Buna da Andrey Solyo, sən gözlərmə nə olub, ha? Bu mənim yeni plastik əməliyyatımdır.
Həkim pis eşidirdi, kar idi. Əslində, mən başqa yerimi böyütmək istəyirdim. O da düz başa düşməyib, mənim gözümü böyütdü. Hə, lap yaxın, barək, barək. Sənə bir dənə sualım var. Bak, bu gözəl, möhtəşəm bir gündə, milyonlarla insanın həyatanla gözlədiyi bir anda, ümumiyyətlə, hamının həyatanla gözlədiyi bir anda, bu böyük yarışmada, bak, sənə fikrində kimi dedik? Barcelona yoxsa Real, hə? Bilmirəm axı. Baxır Barcelona hansı mahnını oxuyacaq. Davam edirik. Çıxış edir xalq artisti Teymur Mustafayev. Sizə nədən deyim, nədən danışım? Dünya şov biznesindən söz açım. Vardır bu şov biznesdə gözəl qadınlar, Şakiralar, Madonnalar, Elton Johnlar. Aralarında ən gözəli Jennifer Lopez. Əynindəki paltarda tar boyda razırız. Gecələr yuxularımda görürəm tez-tez əridə Mark Anthony. Özünə ki deyir padlesiz. Qəşəngdir Jennifer Lopez də Telo. El arasında ona deyirlər Ceylo əmizanı qəti qorxusu yoxdur. Ceylo, Ceylo, Ceylo ya. Hollywood'da yaşayır Ceylo, kebap yemir köz üstə Ceylo. Qoy səni mən güldürüm Ceylo, qıdıqlayım doyunca Ceylo. Düşsən birdən əlimə Ceylo, uqalovunu açılar Delo. Suğorta eyləyibdir Ceylo, 1 milyon daşıyır Ceylo. Göz dəyməsin sən ay Ceylo, milyonunu qaşıyay Ceylo. Respublikanın xalq artisti, şöhrət ordenli Teymur Əmi Mustafayev. Eurovision 2012-nin açılış mərasimi davam edir. Qaqa, sən kimsən? Sovetski uşaqsan? Əlim, əlim, tanımadın, mənəm də Rəqsanə. Bu mənim yeni plastik əməliyyatımdır. Bax, Rəqsanə, bu başqa məsələ. Bax. Belə sənə daha çox yaraşır. Biz isə davam edirik. Eurovision 2012-nin açılış mərasimi sona yaxınlaşır. Biz öyrəşmişik ki, Azərbaycan müğənniləri xarici mahnı oxusunlar. Artıq zəmanə dəyişib. Bugün Azərbaycan mahnılarını xaricilər oxuyur. Qarşılayır, oxuyur Koreyalı müğənni. Kim ne gerçi, kim ne hareketi? Bu dünyacan, kim ne gerçi, kim ne hareketi? Koreyacan, Koreyacan, ata oğul, neve baba, geci geci, geci geci, vazifaya. Biri gerçi, biri gerdi, biri gerdi. Koreyanın kanunu için kim gidecek, kim gelecek? Hayatın kanununu için kimler hiç var, bitmeyecek? Sarı şarik, vurur şarik, kimler hiç var, değişmesin. Yakşı ora, kimden sonra, hiç olmasa, bu kim gelsin? İlk defa
Planet Marlins Bakı Kıvayı Tiyatrosu'nun sahnesinde Wuhan Lin. Əziz tamaşaçılar, konsertimiz necə deyərlər irəli gedir, elə belə də olmalıdır. Çünki konsertimizə təşkilatı dəstək verənlərdən biri də İrəli İctimai Birliyi idi. İrəli İctimai Birliyi ilə Planet Parniz Baku Kavein Teatrını birləşdirən bir çox üstün cəhətlər var. Onlardan ən əsası odur ki, həm İrəli, həm də Planet Parniz Baku Kavein Teatrı ölkəmizin gələcəyi üçün savadlı, ağıllı, istedadlı gənclərin yetişməsində müstəsna rol oynurlar. Bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Artıq Avropa və Amerika sizə daha yaxın olacaq. İrəli xaricdə təhsil mərkəzi arzularınızı reallaşdıracaq. Yay məktəbləri, universitetlər, dil kursları, bunlar indi daha əl çatandır. İrəli xaricdə təhsil mərkəzi təhsilin yeni ünvanıdır. Xaricdə istər orta, istər ali təhsil almaq üçün irəli xaricdə təhsil mərkəzinin sayəsində ali məktəbə qəbul olmaq arzunuz gerçəkləşəcək. İrəli xaricdə təhsil mərkəzi ilə artıq hamı xaricdə təhsil ala biləcək. İrəli İctimai Birliyinə bu şərəfli və çətin işində uğurlar və müvəffəqiyyətlər arzulayaq sizin alqışlarınızla. Təşəkkürlər. İnformasiya dəstəyinə görə isə Dayaz və Train the Life informasiya agentliklərinə dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Konsertimiz davam edir, əziz tamaşaçılar. Necə ki, Bakımızı küləksiz, Parisi Eyfel qülləsiz, Moskvanı Kremlsiz, konsertimizi isə məhəlləsiz təsəvvür etmək qeyri-mümkündür. Desəm ki, Bakımızın ən məşhur məhəlləsi də Eurovision-a hazırlaşır, yanılmaram. Çünki ölkəmizin elə bir şəhəri, kəndi, kəsəyi, küçəsi, dalanı yoxdur ki, orada Eurovision küləyi əsməsin. Ələl xüsus da, Bizim məhəlləmizdə bu Eurovision küləyi belə əsl qasırğaya çevrilib. Beləliklə, Planet Parniz Baku, KVN teatrının səhnəsində yeni məhəllə. Amma bir dəqiqə deyəm də hala da. Kişi olan yerdə arvat danışmaz. Öpürəm hamınızı. Asobini orada oturan dörd dənə qəşəng qızı. İlk növbədə öz məhəlləmizə təşəkkürümü bildirmək istəyirəm. Xüsusi təşəkkür dostum Roşqaya. Roşqa, çox sağ ol ki, oğurladığım batpresin pulunu mənə verdin. Mən də gəldim, Eurovision-u tutdum. Heç inanmıram. Ha, indi kimin nə sözü varsa, Lüboysunun cavabını verərəm. Bacaqsın. Eliş, bir neçə gündən sonra sizi ölkə başçısı qəbul edəcək. Siz ondan nə istəyəcəksiniz? Ala, mən istədiklərimi 5 il bundan qabaq yazmışam. Deməli belə. Bir dənə təzə şapşum. Video magnetofon. Peyci, qəddəzə yağın içində 73-cü ilin 011-ini məhələmizdə siqeyt butkası üçün bir dənə yer, bir də imkan varsa borca 500 dolar pul. Özüm ölüm gələdik bu vaxtı qaytaracaq. Ala Eliş, giz-giz danışmaqdan yorulmadın, hə? Ala Eliş, sən nənəmə? Sən nənəmə, ala, oyan da, ala. Dur da, ala, oyan. Ala, ala, gül kimi yuxu görürdüm, ala, qoy yataqda, ala da. Nə görürdün? Oyan, oyan. Ha, nə görürdün? Ala, yuxu da gördüm ki, az qala, prezidentdən 500 dollar pul götürürəm, borca. Nə? Prezidentdən 500 dollar borca? Əli, 500 kağız, Roşqa. Ala, bunun başı xarab olub, ə. Ala, heç olmasa 520 götürərdün də, ə. Salam, uşaqlar! A,
Ay, 50 kimi salam. Davay sözümü deyə tezələ. Uşaqlar, mənə kömək eləyin. Hə. Notebookda məktub yazmışam. Hə. Göndərə bilmirəm. Kömək eləyin, necə eləyim göndərim? Sudabə xala, sən necə də geridə qalmış bir insansan. Daha ki, balaca uşaq bilir bu notebookda məktubu necə göndərmək lazımdır. Bax, öyrən, axırıncı dəfə də göstərəm. Açırsan bana notebooku beləncinə. Aha. Açdın? Açdım, hə. Sonra belə eləyirsən. Şan, yapışdırdın, üstünə adresi yaz, get poçta. Yaxçı, yaxçı, sıx buradan belə açılmasın. Ha, sudabı qalar. Yaxçı yazma düşdü. Eşitmişəm özümə, maşını almaq istəyirsən. Adız eşitmişsən. Bəs maşını sürmək üçün əsas şey almışsan? Əlbəttə. Sudabı qalar, sən prava almışsan? Prava nədir? Yadında saxla. Qadına maşın sürmək üçün prava yox. Bax, bu iqruşqalar lazımdır. Burada sən maşınla Naxçıvana getsin. Sənə sudabə yox, sürdabə deyəcəklər. Yaxşı, bəstirin. Yaxşısı budur, mənə kömək eləyin. Deyin, görün, mən hansı kateqoriyadan prava alım. Orada var A, B... Sudabə xala, hansı kateqoriya alırsan al. Amma nə badə... E kateqoriyasını alasan. Çünki E kateqoriyasını bu marşrut avtobusların sürücülərinə verirlər. Həli. Marşrut sürücülərinə niyə E kateqoriyasını verirlər? Çünki onlar avtobusu eşşək kimi sürürlər. Həli. Mama, getdi. Люди добрые. Бога ради, помогите. А что случилось у тебя опять, Мария? Вы знаете, что в связи с Евровидением в Баку хотят провести гей-парад. Гей-парад? Ну да. Так вот, Бахрус собирается пойти на этот гей-парад. Эшк олсын гей-парада! Бütün дәхмәтчекләр гей-парада! Ада! Башың харап олуп. Зәхмәт кеш ара. Гей-парад ара. Судабы хала. Неләсіз зәхмәт кешләр гейләрді, да? Язықлар бütün гезен әзіет чекілләр. Çəkin görüm, ara. Zəhmət geç. Hələ, sənin başın qarab olub. Sənin gey paradda nə azarın var? Ha, burada nə var ki? Mən elə uşaqlığımı paradlarda keçirmişəm da. 7 noyabr paradı, 1 may paradı. Ha, bu da paraddı da. Ara, Kəndistan. Sən heç bilirsən gey, nə deməkdir? Niyə bilmirəm, ə? Gey da, yəni ki, gey paltarlarını get parada. Çəkin görüm, ara. Ala, mən indi sənə başa salaram, gey nə deməkdir. Ala, bu... Mən nə deyək? Ala, bir kişi, o birisi kişini sevəndə ona gey deyirlər. Mən atamı çox sevirəm, atam gey deyir. Maria, ну как это по-русски это? Ala, bir kişi, o birisi kişi ilə bir kravatda yatanda ona gey deyirlər. Mən qardaşım Rəsul ilə uşaqlıqdan bir kravatda başayaq yatıram. Rəsul geyidir. Ala, Kəndistan! Ha! Niyəcəli sən başa düşmürsən, bu gey nə deməkdir? Ana, dedir, başa salıb, ala. Ala, bir kişi, o birisi kişi ilə öpüşəndə, ona gey deyirlər. Salam, Roşka. Salam, çıxış. Ha, Roşka, siz geysiniz. Ну, как же ты не понимаешь? Ну, Элтон Джон. Джордж Майкл, Боря Моисеев. Мария Сахла, а? Боря Моисеев не гей. А кто? Он гейдир мэ. А, Бехруз, сэн не кадар мэхтуд адамсан, ла. Неужели сэн бу киноларда görmэмсэн? Орда оғланлар олур, э? Актив, пассив. Э, о киноя бахмышам. Актив, пассив, агасив. Ала, а? Bu saat durup seni indi burada pasif eleyeceğim ha. Hala işiniz olmasın. Teşekkür ederim ağa. Ha, ne oldu bana? Cehennem meseledir. Oy, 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 Nati. Behruz, gel parada gitmek istiyor. Valla Behruz sen gey paradı neyinsen? Onsuz da bizim televizyonya başta gey paradı. Düz deyirsən, Nati.
açırsan televizori, baxıb görürsən ki, bu müğənnilər özləri necə dartır ala. Asobina kişi müğənnilər. Ala kişi müğənnilər özlərini dartmırlar. Onlar üzlərini dartır, deyəm ondan. Yəni, üzlərini deyə bilərsən. Ala nə iş demirəm, Liboy yerlərini deyəm. Yaxşı ala. Sən hələ qadın müğənnilərdən danışı. Səsi oldu, olmadı, özlə müğənni deyir. Yadında saxla, Bəhruz. İndiki zamanədə səsi olana yox, sisi olana müğənni deyir. Tifəş, bura gəl. Gör, Natiq əminə deyir. Sən necəsən? Məktəbdə vəziyyət necədir? Pistöy, bala-bala oxuyuruq. Həri, qiymətlər bəs necədir? Qiymətlər də ki, günü-gündən qalxır. Və düzdür də. İndiki məktəblərdə 5 almaq üçün 5 vermək lazımdır. Ən azı. Hadi. Məni təbrik eləyə bilərsən. Təbriklər. Bu yaxınlarda mən də maşın sürəcəm. Nədən sonra? Sən də maşın sürəcəksən? Onda sənə bir dənə sualım var. Buyur. Bu xamir maşını var ha. O xamir maşının motoru qay işçisi ilə birləşdirən nədir? Bilmirəm. Ara ikisi də o qədər yeyir ki, gəl görəsən. Həli. Bir dənə saxla ha. Qayı biraz çoxdur. Doğrudan. Qayı yeyir? Ben o da deyirdisi bu rüşvətlə güclü mübarizə gedirəm, belə oldu ha? Düz deyirlər, mübarizə gedirdi. Amma bu mübarizədə rüşvət qalib gəldi. Ala, rüşvət. Di görək, xeyr ola, yenə gəlmişsən məhliyə. Qədər biz yoxdur. Yox. Adam Bakıda Eurovision başlayır da. Yox. Mənə də həmən o təşkilat komitəsini üst seçiblər, həri. Gözümüz aydın, bunun bizə nə dəxli var? Ana necə nə dəxli? Otellərdə yer yoxdur. İki dənə Eurovision müğənnisi bizim məhəllədə qalacaq, həri. Şükür Allaha, bizim də məhliyə asfalt çəkəcəklər. Asfalt çəkəcəklər. Bu müğənnilər var ha, bu Eurovision-dır, nə deyirsən? Həri. Məhlədə qalacaqlar, ha? Həli, bizim məhlədə də iki nəfər. Pul verəcəklər bizə qalmaq üçün. 5 maat, 3 maat. Həli, giz-giz danışmayın, hala. Adam da qonaqdan pul götürə, ha? Həli, pul yoxdursa, deməli bizim evdə də yer yoxdur. Düz deyir, özümüz şprot kimi sıx-sıx balaca bir otaqda qalırıq. Giz-giz danışmayın, hala. Qonaqlar gəl qarşılayın. Добро пожаловать! You welcome, you welcome! İngiliz müğənnisi Johnny, onun da yanında Rus müğənnisi Krasavica Yanıçka. Здравствуйте, Yanıçka. Вы будете жить у нас, потому что у нас очень большая квартира. У нас отличный вид на общий туалет. Мария! Я тебя люблю, обожаю. Но извини меня. Сегодня я остаюсь у Элиша и Рошки. Сан давай инглиси götür. Get gay parad va. Ала я сигиз гиз дашмыйор. Яночка сюда ма хала гелде калачай. Ала heç bir problem yoktu. Yamıçka. Мы втроём будем жить у тёти судьбы. А, судьбы. Johnny də qalacaq Bəhruzla Mariyanın önündə. Danışmış. Oh, hello, ma'am. Nice to meet you. Nə deyirsən? I mean, nice to meet. Bu sən mitilini salaram, məsələn, arvadım deyə. Suda bu qədər qarışmı, burada papaq söhbəti gedir. Спокойно, Бахрусик, спокойно. Я предлагаю вот что. Так как я лучше всех знаю русский, пусть Яна остается у нас, а Джонни у Элиша и Рошки. Сакухнада я тарчу, да пусть. Натик, олар Джонни бізде қалсын. Хошым келді олма. Ама дедім де, не де ке мені парды ингилтіре гезмеге де, не олар? Я! Сәрі шыға! Хамыз гез ятмаға! Спокойной ночи! Ауды Доброе утро, Мария! Утро доброе, Яночка! Как спалось? Замечательно! У вас тут так спокойно! Ой, Яночка, вообще, азербайджанцы такие спокойные люди! Алла, козёл! Мама в тофамы сен гетермиш, а?
Qəz yol da varsa. Mən hardan bilim sən avtobusa kim götürüb? Azərbaycan очень вежливые люди. Да, я... Boynunuzu yerə soxun. Ay əşrəflər, qoyun yataq da. Они уважают старших. На кишкир сала коза чафта. Басман чеве. А как уважительно азербайджанцы относятся к своим женам. А, я... Сурба, кызы, сурба. А сен бит нефе демевшем ки, мен чаймы тюн деремем, ха? Иду, бахр, узик, иду. Иттенем эле келер. И самое главное, Яночка, азербайджанцы очень дружный народ. Ай, insanlar! Ай, müsəlmanlar! Ай, азербайджанлар! Утанмысыз, бізім қонақлар янда бия бірелісіз. Ха, утанмысыз, сәйін әнім әлі. Görmüsən, bu zırrama Roşka kinaftafasını götürür. Roşka kinaftafasını uyda! Ay, bürəli! Rədd olun ala buradan. Oh, good morning. Adımı deyirsən? Adım Sudavət. How are you? Necə? Sözün düzü, mənim də səndən xoşum gəldi. Baku is beautiful, yes. Ah, valla, burada olmaz, cəmaat görər. Söz adını. Ma'am, excuse me. I want to go to Crystal Hall, to Bulwar. Aha, mən nə deyirəm ki, mən də razıyam. Göndər adamlarını gəlsin də. Ma'am, can I have some water? Ay, yox, yox. Yox, yox. İngiltəriyə toydan sonra köçərik. Gələnlər, mən gedirəm. Amma sonra danışarıq, ha. Ana, get off bana, hey, balinaya. Get off bana. Bir də bizim avtofanımızı götürsəz. Sənə barmaqlarımızı qırıq-qırıq eləyəcəyəm. Зараза. Good morning. Aleykum a good morning, söz vidna. Excuse me, where is the toilet here? Toilet? Yeah. Orada, orada. Gel, bunda, git. Thank you. Ne? Thank you. Sen you? Bana git özün you al, buna bak bir. Sen you. Ya o kalmış değil. Yakşı lan. Özü yığışdırın, Yanıska gəlir. Amma bu Yanıya görə özüm ölüm, yana-yana qalmışam da. Ребята, я только что гуляла по городу. Мне так понравилось, приятно, что почти все азербайджанцы говорят по-русски. Ага, правильно. И у нас есть свои любимые русские слова. Это откат, шапка и крыша. А еще я обратила внимание, что почти все ваши женщины сидят дома. А почему они не работают? Потому что азербайджанская женщина, она не должна работать. Это же женщина. Азербайджанская женщина должна сидеть дома, гладить, стирать, убирать, подмытать, мыть полы, мыть посуду, поднимать воду на девятый этаж, ходить на базар. Но чтобы работать... Работать! Ей не позволит ни один уважающий себя азербайджанский мужчина. Да, очень интересная жизнь ваших женщин. О. А ваши свадьбы, наверное, еще интереснее? А, очень интересные. Вот я вчера был на одного свадьбу, палатку. Это у нас так палаткатой называют. Я в своей жизни такого палаткатой еще не увидел. О, да. Наверное, весело было? Очень весело. Трое убитых, 15 раненых и двое счастливых. Вообще, Яночка, у нас... В стране все прекрасно, все хорошо, бьет ключом. Только одна единственная проблема – это экология. Да. У нас какой-то воздух загрязненный. Да. Чтобы легче жилось и дышалось, достаточно посадить много деревьев. Нет, чтобы легче жилось и дышалось, достаточно посадить несколько человек. Алло, Бәли, аха, Бәли, янымда дей. АТВ, а, башты, кетірім де, башты. Кім ана? Яныцка,
Bir de gidiyorum da la. Nas bir glasili na ATV. Там есть такой телеканал. Передача называется «День проходит». А день кесит. Лайда тебе тазумелем, да? Сыз за гетчус инглис балас, не я сос я самала. Давай тезла. Шаризаре сесна. А не Шаризаре, мугает он, а ты из на ойна асфальт гетчек. Машин дагат мию. Слабе хала. Хе? Зони кадина чусла шаги. Хара гетчусис ки. А вон нана бидан велли шапар, ре АТВ-де. Гюн кесит. Ора! Alana bomba studiyası var ala bu ATV'nin. Eliş, nane öz verilişlerini burada çekir. Yaxşı ala, televizor burada ala. Ala bu Manistro Ceyhun burada çalışır ikrasını. Yaxşı bəstirin, nane xan gəlir. Savaşçılarımız. Ala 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 ala. Gün keçir veriş efirdədir. Və qonaqlarımızı təqdim edirəm. Ala bu nane necə arıqlayıb ala. Ala deyim ala. Nane olub şey quru nane. Suxoy mətə. Eurovision 2012-nin iştirakçısı Rusiyalı müğənni Yana. İngiltərə təmsilçisi Johnny. Və mövzumuz 2012, Eurovision 2012-dir. Başlayaq tanışlığa və dobro pozhalovat, Yanochka, v Azerbaycan. Спасибо. Нам очень интересно, вы знакомы с азербайджанской культурой? Конечно, знакома. А кого из азербайджанских певцов вы знаете? Очень многих. Например, Рашид Бейбутов. К сожалению, он умер. Великий Муслим Магомаев. К сожалению, он умер. А, потом еще этот, Ибрагим Борчалы. К сожалению, он жив. Бать, дедам, бать, дерем, а! Бу дуньяны ишина бахни, а бу Яна вари, Москвадан 2 гун дея гелип Бачия, а гёне гэсэ Русса данышири бу. Ла, отыр ерим, ала. Ха, ла, отыр, ла, отыр, мэл 10 ил дея, 10 ил дея гелип Бачия, хэлэ да Русса даашам бэра, бэй бэр. Эс олмаса пижама о дэштрэйдюн, да, ла. Гюбезра гэнит, ала. İndi isə bu iş nəfərə müraciət etmək istəyirəm. Salam əleyk, çox sağ olun. Sağ ol, çox sağ ol. Zəhmət olmasa biraz arxa tərəf oturun, Johnny-yə sualım var. Ala, bu nanə uşu ikinci dəfədir bizə atır ala. Sənsən də, quru nanə, quru nanə. İngiliscə kim bilir, tərcümə eləsin. Ha, ingiliscə mən bilirəm, mən tərcümə eləyəcəm. Aha, bizə maraqlıdır, Johnny Azərbaycan müğənnilərini kimi tanıyır? Və ondan soruşun, Johnny, Azərbaycan müğənnilərini kimi tanıyırsan? Ha, bir dəqiqə, Johnny, okey, okey. Yep. Johnny, Azerbaycan müğənnilərindən kimi tanıyırsan? Hala otur görüb hala. Vah, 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 buna bak. Johnny. Yeah. Singers. Do you know singers? Of course, Backstreet Boys. N Brothers grupunu tanıyır. Aha. Carlos Santana. Ramşi tanıyır. Michael Jackson. Müşavir Ələsgərliğini tanıyır. Aha. Lady Gaga. Elza Seyca, anı tanıyır. Elton John. Samir Bağırvo tanıyır. Oh, shit! Shit! Kamran Həsənliyini də tanıyır. Gördün ala, ingilis dilini də təfiyyir. Çox sağ ol, Johnny, təşəkkür edirəm. Və yenidə Yana'ya müraciət etmək istəyirəm. A kovo işi öz azərbaycanski bir çovuz nəyəti? К сожалению, я не знакома с азербайджанским шоу-бизнесом. Сейчас мы исправим эту ошибку. Яночка, азербайджанский шоу-бизнес – это... Это... Ла это! Ла это, Этерисан, шахматы, ла сейчас видно. Точно! Азербайджанский шоу-бизнес – это как шахматы. Ала тез, дурун, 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 дузелим, брат. Яночка, на самом деле азербайджанский шоу-бизнес – это как шахматы. О, мы имеем, значит, своего короля, королеву и, естественно, пешек. Ой, как интересно! Она, конечно, интересна! Вот, например, это наш король. Народный артист, представляешь, народный артист Азербайджанской республики Фаик Агаев. Народный артист? Он, наверное, метр? Нет, он сантиметр. А это наша знаменитая телеведущая Топ Пушпадзе. Любого певца на место поставит.
Да. Ух ты, она, наверное, королева. Нет, она слон. Просто слон. Вот, вот наша королева. Народная артистка Азербайджана, певица Айгюн Казымова. Королева, хорошая фигура. Конечно, хорошая фигура. В год 100 раз операции делаю. А вот это наша ладья. Певец Эдалет Шучуров. А как он ходит? Хорошо ходит. Минимум 3000 манат за полчаса ходит. А это наша вторая ладья. Знаменитый Али Миралиев. Знаменитый он, наверное, часто ставит мат. Точно! Как рот откроет, мат-перемат. Мат-перемат. Турьяльвала советский дозначий. А вот это наш второй слон. Певец Рифат Ахундов. А почему он слон? А потому что ему в детстве на ухо слон наступил. Вообще-то говорят, на ухо медведь наступил. Поверьте мне, Яночка, именно ему на ухо слон наступил. А это наши кони. Эличрам и Узеир. Они ходят как буква Г? Нет! Они поют как Г. Понятно. А где же пешки? А пешки сейчас ищут спонсоров, чтобы в будущем стать конями, слонами и королями. Вообще, наши певцы друг друга очень любят и живут одной дружной семьей. Внимание на экран! Duram, müğənni Johnny, daha doğrusu onun tərcüməçisinə. Aha, ha. Bizə maraqlıdır, Johnny Eurovision'da hansı mahnını oxuyacaq? Necə yəni hansı mahnını oxuyacaq? Əlbəttə ki, Azərbaycan mahnısını. Johnny Azərbaycan mahnısını nədən öyrənib? Mən öyrətmişəm, özü də bu gecə. Sən ingilisə Azərbaycanca oxumağı bir gecə necə öyrətmişsən? Bu inandırıcı deyil əralda. Yəni mən sizə inandıraram. Johnny, yeah. Mənim Johnny'm, ciyəri. Come to me. Okay. Hala, davay, siz də gəlin bura. Johnny, özvələ al. Okay. Everything, necə deyirsən? Good. Yeah. Aha. Beautiful. Oxu görək. Okay. Girl, mission, O, take, in R, O, Adam, Sunny, car, a killer, O, Adam, Sunny. Eliş. Bu Azərbaycan mahnısıdır. Bunun harası Azərbaycan mahnısıdır? İndi baxarsınız. Maestro. Girl mission, o take in her. O adam sani. Car a killer, o adam sani. Bravo, bravo. Это наша народная песня. Başka ne var? Johnny, oxu, ne yazmışsan orada? Gay girl, gay girl. Getdi. Gay girl, gay girl, gay girl, gay girl, gay girl. Hala, bu hala harasıdır. Bizim Johnny, bizim muğamları da gözəl bilir. Oxu, Johnny. I am man, I am man. Getdi. I am an, am an, am on. Yard, yard, yard. Oh, John, it's my name. John, John Adore. John, John A. John, John Other, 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 John, John A. Ela, Johnny, Ela. İndi isə eşidəcəyimiz mahnının tək Johnny yox. Bütün ingilislər oxuya bilər. Çünki bu mahnının sözlərini bütün dünya bilir. Johnny, bax başlayaq oradan. O nədir? A camel,
Так. Milky Way. Ho. Barry, Barry White. Yes. Nike. Okay. Che Guevara. And one. One, two, three, four. Hey, Camel, Milky Way, Barry, Nike, to one. Hey, Camel, Milky Way, Barry, Nike, to one. Nike-çıvan, Nike-çıvan. Aa, yaxşı. Yaltalığı eləmə, o deyir mən. Aha, proqramımız davam edir, əziz tamaşaçılarımız və növbəti bir maraqlı qonağımız var. Alqışlayın, müğənni, bəstəkar Eliza Seycan gəlir. Salam, Öykür. Salam, Öykür. Hoş gəlmiş Sezi xanım. Salam Nane xanım. Salamlayıram hamınızı. Mən yaxınlarda Kevin'in axıncı konsertinə baxdım. Baxdım və dəhşətə gəldim. Mən axırıncı dəfə bu Tahir və Cabir İmanov qardaşlarına xəbərdarlıq edirəm. Bir də mənə parodiya eləsəz, mən sizi məhkəməyə verəcəm. Çünki bu parodiya deyil, bu təqqirdir. Düzdür Eza xanım. Biz də Roşka ilə o Tahir və Cabir İmanov qardaşlarını məhkəməyə verəcəyik. Ala, çünki onlar bizə də parodiya eləyiblər, ala. Güya biz belə danışırıq. Ala, Eliş, qardaş, necəsən? Ala, Nati, biz belə danışırıq, ala. Ala, qardaş. Onlar bu parodiya ilə tək məni yox, bütün Azərbaycan qadınlarını təqqir elədilər. Həri, onlar o parodiya ilə tək məni yox, bütün Azərbaycan şapşublarını təqqir eləyiblər. Yəni, xanım, mən bir şey anlamadım. Siz konkret olaraq nədən arasısınız? Onlar öz... Konsertlərində, çıxışlarında deyirlər ki, mən bəstəkər də öyləm, mən müğənni də öyləm. Mənim gül kimi oxumağımı çox pis tərzdə göstərirlər. Axı, mən onları göstərdiyi kimi oxumuram. Biz maraqlı bir sujet hazırlamışıq hal-hazırda. Sizə olunan parodiya və siz. Gəlin müqayisə edək, siz və parodiya. Sujetimizə bax. Elza xanım, inanın, Rəşid Beyputov sizin yanınızda yalandır. Вы знаете, я всегда думала, что лучший азербайджанский композитор – это Узейр Гаджибеков. Простите меня, я ошибалась. Bir şey başa düşünmələ, kim deyə bu kivə ilişkilərə? Başı sandı mən, kim deyə bu kivə ilişkilərə? Mənim şoxduma öz ciblərini doldururlar, özlərini reklam edib sarayda konsert verirlər bir neçə gün. Kim deyə o kivə ilişkilər, kimdir? Başı sandı, kimdir? Düz deyirsiniz. Onlar heç kimdirlər. Onlar ömür boyu sizə çata bilməzlər. Sadəcə ölkəmizin çətin vaxtlarında yalnız Kevenşiklər Azərbaycanı beynəlxalq səhnələrdə təmsil etmişdilər. İçin. Özünüz fikirləşin. 92-93-cü illərin çempionları, 95-ci il Super Kubokunun sahibləri və nəhayət 2000-ci ildə əsrin çempionu oldular. Düzdür. Onlar heç kimdilər.
ну что, Яночка, понравилось передача? Do you like our TV? Of course, beautiful. Замечательно, просто супер. I love you, my princess. Oh, my king. Salam, Natiq müəllim. Deməli, vəziyyət belədir də. Eurovizyona gələn Ermənistan nümayəndəsi üçün də yer yoxdur. Olar ki, o da sizin məhlədə qalsın. Heç olmasa bir otaqlı mənzildə, hə? Bilirsən, qardaşım, necədir? Mən verərdim, mənə var ki. Burası bu ermənilər hələ bir hayasız millətdirlər ki. Bu günlər onlara bir otaqlı mənzil verin. Sabah gəlib deyəcəklər ki, bütün məhəllə bizimdir. Düz deyil. Yaxşı, lazımdır. İbrahim Bəhramzadə Azərbaycanın əməkdar artisti Kübra xanım Əliyeva Marina Litvinenko, birinci əsrin çempionu Yana Nikitina, Məcid Hüseynov, Mütəllim Həsənov. İlk dəfə Planet Partiyiz Baku KVN teatrının səhnəsində məşhur aparıcı Nanə Ağamalıyeva, Buğhan Lin, Ələkbər Əliyev, Turanə Əliyeva. Nigar Babayeva, Rüstem Kerimov, Ramil Əliyev, Mehmet Zeynalov, Mehman Gazi, Nəbil İsmailov, Dügar Cəfərov, Qoşqar Mövlayev, İlkin İmanov, Firdovsin Gülhəsənli, Mehmet Rüstemov, Ramin Abdullayev, virtuoz musiqiçi Piyas Diyatovun rəhbərliyi etdiyi instrumental ansambl. Respublikanın əməkdar artisti Əkbər Əlizadə. Birinci əsrin çempionları Emin Abbasov, Azər Məmmədzadə, Cabir İmanov, Azərbaycan TV-nin canlı əfsanəsi Bəhram Bağırzadə, Planet Partiyiz Baku TV-nin canlı əfsanəsi və rejissoru Azərbaycanın əməkdar artisti Tahir Konsertimiz davam edir. Konsertimizi tərk edən. Oo. Xahiş edirəm, bunları da xüsusi olaraq alqışlayın. Bir-bir. Fəray Cabir qızı İmanova. Bizim kollegamız, məşhur QVN-şik, Bayşoy Teatrın salisti, Azərbaycanın əməkdar artisti Elçin Əzizovun oğlu Cəmil Elçin oğlu Əzizov. Ay maşallah. Məryəm. Gəl bura, Məryəm Cabir qızı İvanova. Başıva. Çox sağ olun. Və davam edirik. Ürəyimiz doludur. Bir neçə kəlmə sözlər demək istəyirik, əziz dostlar. Mütəllimin qızıdır bu. Əkbərin qızıdır bu. Qabaqda işlərimiz çoxdur. Bəhramın adı çəkiləndə mən elə bildim ki, Əkbər əsas məsələni də əlavə edəcək. Bəhram artıq 4-cü ildir ki, bizim planetdə həm də baş rəssam kimi çalışır. Bax, bu dekorasiyaların müəllifi də Bəhram Bağırzadədir.
Mən bu güllərə də baxım, burada yazılar var. Təbrik edirəm İlhamə Quliyevadan. Eşq olsun. İlhamə xanım Quliyeva, Azərbaycanın xalq artisti. Təşəkkür edirəm. Hörmətli qonaqlar, əziz dostlar, hörmətli xanımlar və cənablar, ilk növbədə icazə verin, hamının qarşısında aldığım fəxri ada görə ölkə başçısı cənab prezidentimiz İlham Əliyevə dərin təşəkkürümü bildirim. Ölkə başçısının diqqətini, dəstəyini biz həmişə hiss eləmişik, hiss edirik və hiss edəcəyik. Hər şeyə görə çox sağ olun, hörmətli cənab prezident. Və ümid edirəm ki, bu fəxri ada ən yaxın gələcəkdə mənim dostlarım, mənim kolleqalarım da Cabir, Emil, Bəhram, Azər, Yana, onlar da bu ada layiq görüləcək. Çünki mən bu adı heç vaxt tək qazana bilməzdim. Mən bax bu uşaqlarla 20 ildən çoxdur ki səhnədəyəm. Mən onlarsız heç kiməm. Əziz dostlar, hörmətli xanımlar və cənablar, bu da son. Öncə, məhəlləmizin məşhur sakinlərindən biri qeyd elədi ki, Parni İzbaku QVN komandası ölkəmizi çətin illərdə təmsil edib. Başa düşdüyünüz kimi, söhbət 90-cı illərin əvvəllərindən gedir. Və məhz bu çətin illərdə gənc, vətənpərvər bir insan Parni İzbaku QVN komandasını yaradıb Moskvaya yola düşür. Bu şəxsiyyətin adı Anar Məmmədxanovdur. Düz deyirsən Tahir. Anarın yaratdığı komanda bütün dünyaya sübut elədi ki, Azərbaycanlılar təkcə bazarda alverlə məşğul olmur. Anarın komandası hamıya, millətimizin yüksək intellektə, zəngin mədəniyyətə, incə yumor hissinə malik olduğunu göstərdi. Düzdürsən Azər, o zamanlar əfsuslar olsun ki, Azərbaycanı təmsil edən şəxsiyyətlər yox idi. Məhz 20 yaşlı Anar Məmmədxanov QVN Parni İzbaku komandasına bu boşluğu doldurdu. O doğrudan əvəz olunmaz kapitanıydı. Çoxlu fırtınalara baxmayaraq, onun gəmisi bir dəfə də olsun qəzaya uğramadı. Müstəqil Azərbaycanın beynəlxalq səhnələrində ilk qələbələri məhz Anar Məmmədxanovun adı ilə bağlıdır. Parni İzbakunun ən böyük qələbəsinə də Anar Məmmədxanov başçılıq etmişdi. Belə ki, 2000-ci ildə ermənilərə qalib gələrək, onun komandası əsrin çempionu oldu. Burada da o birinci idi. Bəli, burada da o birinci idi, çünki bu hadisədən əvvəl ermənilərə komanda şəklində qalib gələn hələ heç kim olmamışdı. Anar bizim yaddaşımızda elə beləcə də qalacaq. Həmişə gənc, həmişə birinci, həmişə vətənpərvər və məğlub edilməz kapitan. Həyat böyük və çətin oyundur. Kimsə udur, kimsə uduzur. Bu oyunu biz də oynuyuruq. Ömür boyu sanki vuruşuruq. Böyük ölkələrdə, böyük səhnələrdə üç rəngli bayrağı biz ucaqdıq. Uzaq səfərlərdə, hər ovada eldə Azərbaycanımızı tanıtdıq. Çətinliklər keçdik, əziyyətlər çəkdik, çoxları bizi əzmək istədi. Bu yoldan dönmərik,
lazımsa ölerik. Seni sevirik can Azerbaycan. Yaşa yaşa doğma Azerbaycan. Bu dünyada yaxşı insan çoxdu. Ne gözəl ki onlara rast gəldik. Əl-ələ verib möhkəm yumruq olduq. Birlikdə biz namərdləri əzdik. Böyük ölkələrdə, böyük səhnələrdə üç rəngli bayrağı biz ucaqdıq. Uzaq səfərlərdə, hər ovada evdə Azərbaycanımızı tanıqdıq. Çətinliklər keçdik, əziyyətlər çəkdik. Çoxları bizi əzmək istədi. Bu yoldan dönmərik, lazımsa ölərik. Səni sevirik can Azərbaycan. Yaşa, yaşa, doğma Azərbaycan.